Baxın. Salamlar, vaxtınız xeyir olsun. Biz bugün güvənin test kitabından miqyas, şərt işarələri, məhəllə plan mövzusuna izahına baxacağıq. Gəlin vaxt itirmədən birinci testlə başlayaq. Birinci testdə deyir ki, 1 bölünsün 500 min ədədi miqyası izahlı miqyas şəklinə çevirin. Baxın, standart sonunda 5 dənə 0, yəni kilometr ifadə edir. Yəni biz burada 5 dənə 0 silirik. Yəni 5-dən artıq 0 silmək olmaz. 5-dən 0 silirik. 1 santimetrdə nəyə bərabər olacaq? 5 kilometrə bərabər olacaq. Bir də olacaq A bəndi. Daha sonra 2-yə baxaq. Xətti miqyasa uyğun gələn ədədi miqyası müəyyən edin. Birinci vahidimizə baxırıq. Vahidimiz kilometrlə verilib. Daha sonra isə 0-dan əvvələ baxırıq. Yəni 10. Yəni miqyasımız 1 santimetrdə nəyə bərabərdir? 10 kilometrə bərabərdir. Onun da yanına 5-dən 0 əlavə edəcəm. Eləcək 1 bölünsün 1 milyon. 2 olacaq C bəndi. 3-ə baxaq. Ədədi miqyaslara uyğun gələn izahlı miqyasları müəyyən edin. Baxın, 1 bölünsün 200 min. Demişdik ki, standart sonunda 5 dənə 0 olan ədəd, yəni 1 kilometrə bərabərdir. Yəni bu 1 santimetrdə 2 kilometrə bərabər olacaq. Daha sonra baxaq. 1 bölünsün 4 milyon 500. Baxın, fikir verirsiniz, burada 4 dənə sıfırımız var. Yəni biz bilirik ki, onluq kəsirlərdə, yəni riyaziyyatda ədəddən sonra gələn sıfırların heç bir mahiyyəti olmur. Lakin 5 özü bir ədəd ifadə elədiyi üçün, yəni biz 5-i silə bilməliyik. Yəni 5-dən sonra bir dənə vergül atacaq. Olacaq nə? 1 santimetrdə 4,5 kilometr. Daha sonra baxaq. Eyni qaydada, baxın, burada yazıb 1 bölünsün 6 milyon. Baxın, biz demişdik ki, yəni 5-dən artıq 0 silə bilmərik. Yəni 5-dən sonra gələn 0, yəni özü bir nəyisə ifadə edir. Ona görə 5-dən 0 siləcəm. Yerdə qalacaq nə? 1 bölünsün 60 kilometr. Yəni 1 santimetrdə 60 kilometr. Yəni uyğun olacaq 1 santimetrdə 2 kilometr, 1 santimetrdə 2 kilometr, 1 santimetrdə 4,5, 1 santimetrdə 60 kilometr. Üçdə olacaq A bəndi. Miqyası kiçikdən böyüyə doğru göstərdiyi sıranı müəyyən edin. Baxaq. Baxın, kiçik deyirsə, rəqəmi çox olan ədədi götürəcəm. Böyük deyirsə, rəqəmi az olan ədədi götürəcəm. Yəni biz də burada rəqəmi çox olan kiçik, rəqəmi az olan isə böyük olacaq. Gəlin baxaq. Fikir verirəm ki, burada 100 min kiçikdir. 100 min, baxın, 100 min nədir? 20 mindən kiçikdir. Amma baxın, 20 min 600 mindən kiçikdir. Yəni 600 mindən böyükdür. Yəni ona görə A bəndi səhvdir. Baxın, bir də deyirəm. 100 min 20 mindən kiçikdir. Yəni 20-100 mindən böyükdür. Baxın, doğru göstərir. Amma baxın, 20 min 600 mindən nədir? Böyükdür, yəni kiçikdir. Ona görə səhvdir. A bəndi səhvdir. Daha sonra B-yə baxaq. 1 bölünsün 2 milyon, 1 bölünsün 500 min, 1 bölünsün nədir? Bu 10 mindir. Baxa görə həqiqətən də doğrudurmu? Baxın, 1 bölünsün 2 milyon, bəli, 1 bölünsün 500 mindən kiçikdir. Daha sonra 500 min də 10 mindən kiçik olduğuna görə 4-də olacaq nə? B bəndi. Yəni digərlərində baxmağa ehtiyac yoxdur. Yəni onsuz da göstərir. Məsəl üçün fikir verirsiniz. 50 min 40 mindən 40 mindən kiçikdir, amma 40 min 100 mindən böyükdür. Ona görə C bəndi olmayacaq burada. Daha sonra baxaq, 1 bölünsün 10 milyon, məsəl üçün 1 bölünsün 5 milyondan kiçikdir. Amma baxın, 1 bölünsün 5 milyon, 1 bölünsün nədir bu? 20 milyondan, yəni nədir? Kiçikdir, yəni böyükdür. Ona görə D bəndə səhvdir. Digərinə baxaq, 1 bölünsün 500 min, 1 bölünsün 200 mindən, yəni 1 bölünsün 2 milyondan nədir? Kiçik ola bilməz. Yəni 500 min daha böyükdür. Ona görə Y bəndi avtomatik olaraq səhv olur. Daha sonra baxaq, hansı xəritədə təsvir daha dəqiq müsəmmal olar? Təbii ki, böyük miqyaslı xəritələrdə yəni təsvir daha müsəmmal olar. Yəni təsəvvür edin ki, bunu belə yadda saxlayın. Məsələn, bir obyekti müstəvi üzərinə köçürən zaman 10 dəfə kiçiltmək daha dəqiq təsvir edilir, yoxsa 100 dəfə kiçilmək? Təbii ki, 10 dəfə kiçilmə. Yəni 10 dəfə kiçilmə daha 10 dəfə kiçilmiş obyekt 100 dəfə kiçilmiş obyektdən daha böyük olacaq. Biz də yəni bu qayda ilə gedəcəyik. Baxaq.
200 min olmaz, sonra 200 min olmaz, 4 milyon olmaz, sonra baxaq 2 milyon 500 min olmaz. Amma görürük ki 1 bölünsün 50 min olar. Eyni qaydada B-yə baxırıq. Məsələn, B-də də görürük ki 1 bölünsün nədə 60 milyondur. Ona görə D bəndə səhvdir. Davam eləyək. Sıxıntı düzgün tamamlayan bənd hansıdır? Baxaq 1 bölünsün, yəni burada bizə nə verir? 1 bölünsün 20 milyon verir və biz burada 5 dənə sıfır siləcəyik. Siləndən sonra baxırıq, görürük ki bizə nə qalır yerdə? 1 santimetrdə 200 kilometr. Altı olacaq A bəndi. 7-yə baxaq. 7-də görə bizə nə deyir? Yenə ədədi izahlı miqyasa çevirməyimizi istəyir. 5 dənə sıfır siləcəm. 5-dən artıq sıfır silə bilmərəm. Yerdə qaldı nə? 1 santimetrdə 25 kilometr. Düzgün cavabımız olacaq 7-də Y bəndi. Daha sonra izahlı miqyasa uyğun gələn ədədi miqyasları müəyyən edin. Baxın, 1 bölünsün 0,4 kilometr, 1 bölünsün, daha doğrusu 1 santimetrdə 0,4 kilometr, 1 santimetrdə 50 metr. Və bizdə bunları izahlı miqyasa çevirməyimizi istəyir. Baxın, 0,4 kilometr nəyə bərabər olacaq? Bizdə 400 metrə bərabər olacaq. Biz də bilməliyik ki, sonunda standart 4 dənə sıfır olan ədəd, yəni 100 ilə 900 metr arasında olan ədədə bərabərdir. Yəni biz də 400-ün yəni 400 metr ifadə eləmək üçün 1 bölünsün 40 min şəklində ifadə edəcəyik. Daha sonra baxın, 1 bölünsün 50 min də 1 bölünsün 50 metrdə nəyə bərabər olacaq? 1 bölünsün 5 minə bərabər olacaq. Yəni belə yadda saxlayın. Standart sonunda 4 dənə sıfır olan miqyas 100-dən 900-ə qədər olan bir ədədə uyğun gələcək. Eyni qaydada sonunda 3 dənə sıfır olan isə ondan 90-a qədər uyğun gələn bir ədədə o ədədə uyğun gələcək. Yəni biz bu qayda ilə tapırıq ki, məsələn 0,4 kilometr, yəni 400 metrə 40 min, 50 metrə isə 1 bölünsün 5 min uyğun gəlir. Düzgün cavabımız olacaq 8-də A bəndi. Daha sonra miqyası böyükdən kiçiyə doğru göstərin. Böyükdən kiçiyə doğru deyirsə, ədədlərinin sayı az olandan ədədlərinin sayı çox olana doğru gedəcəyik. Baxaq, 1 bölünsün 300 min, 1 bölünsün 200 mindən nədir? Kiçikdir. Yəni bizdə böyükdən doğru, böyükdən nəyə doğru istəyir? Kiçiyə doğru istədiyi üçün ona görə A bəndi səhvdir. Yəni 200 min 300 mindən böyükdür. Yəni kiçik deyil. Daha sonra 100 min, 600 min bu nədir? 100 min, 600 min 4 milyon. Fikir verirsə 100 min 600 mindən böyükdür, 600 min də 4 milyondan böyükdür. Düzgün cavabımız olacaq 9-da B bəndi. Digərlərində baxaq. Məsələn 600 min 60 min daha doğrusu 5 milyondan böyükdür. 5 milyon isə 200 mindən böyük yox, kiçikdir. Ona görə C bəndi avtomatik olaraq səhvdir. Daha sonra baxaq 1 bölünsün 11 milyon 200 mindən böyük yox, kiçikdir. Ona görə D bəndi səhvdir. Daha sonra 1 bölünsün 70 milyon 400 mindən böyük yox, kiçikdir. Ona görə Y bəndi səhvdir. Düzgün cavabımız olacaq 9-da B bəndi. Ən böyük miqyası müəyyən edin. Ən böyük miqyas demişdik ki, yəni ən kiçik olanı tapmalıyıq. Biz vahid olaraq ən kiçik olanı götürəcəyik. Baxın 50 kilometr, baxaq kilometr verib bizdə, bir də metr verib. Biz avtomatik olaraq kilometrləri çıxacağıq, çünki metr daha böyükdür. Yəni bizdə tərsinə olduğu üçün, yəni kiçilmə dərəcəsinə görə götürürük. Avtomatik olaraq kilometrləri çıxıram. A-nı çıxıram, C-ni çıxıram, daha sonra D-ni çıxıram. Sonra baxıram. 200 metr və 500 metr hansı böyük olar? Təbii ki, 200 metr daha böyük olar. Yəni bunu belə izah edeyim bir dəfəlik, yəni yadınızda qalsın. Yəni bir obyekti 200 dəfə kiçilsə daha müsəvvəl təsvir olar, yoxsa 500 dəfə kiçilsə daha müsəvvəl olar. Yəni gözlə görünən daha dəqiq üstündə neyniyərik? Tədqiqatlar apara bilərik. Təbii ki, 200 dəfə kiçildilmişin üzərində tədqiqatlar daha dəqiq və müsəvvəl olar. Ona görə onda B bəndə olacaq. Yəni Y bəndə səhvdir. Səhv deyil deyəndə ki, yəni bizdə doğru variant onda B bəndə olacaq.
Sonra bax 11-ə baxaq. Yer səthində iki məntəqə arasındakı məsafə 27 kilometrdir. Xəritədə məsafə 9 sm olursa miqyası tapın. Həqiqi məsafəmiz 27 kilometr. Xəritədəki məsafəmiz 9 sm. Miqyası tapan zaman isə həqiqi məsafə, yəni 27 bölünsün xəritədəki məsafə, yəni 9. 27 bölünsün 9, bu bizə verəcək 3. Yəni aldığımız ədəd kilometrin olduğuna görə sonuna da 5 dənə 0 əlavə eləyəcək. 1 bölünsün 300.000 olacaq. 11'də olacaq deyə bəndi. Davam ilə izahlı miqyaslara uyğunca ədədin miqyasını müəyyən edin. Baxın, vahidimiz kilometrlə verib. Və biz bu ədədlərin sonuna 5 dənə 0 əlavə eləyəcəyik. Yəni 8-in sonuna 5 dənə 0 əlavə eləyəndə 1 bölünsün 800.000 olacaq. Avtomatik olaraq A bəndi, C bəndi, D bəndi və Y bəndi gedir. Onsuz da variantımız çıxıb B bəndi olacaq. Və bir də 30-un öz sıfırına dəymədən sonuna 5 dənə sıfır əlavə eləyəcəm. Bu da bərabər eləyəcək 1 bölünsün 3 milyon. Yəni düzgün cavabımız olacaq 12B bəndi. Davam eləyək. 13-ə baxaq. 1 bölünsün, bu nədir? 1 bölünsün 1 milyonu izahlı miqyas şəklində göstərin. Yəni göstərək. Yəni 5 dənə 0 siləcəm. 5 dənə 0 sildikdən sonra yerdə qalacaq 1 cm-də 10 kilometr. Yəni bu da uyğun gələcək bizə A bəndi. 13 olacaq A bəndi. Yəni 5 dənə sonda 5 dənə 0 silmə qaydasına uyğun olduğu üçün kilometrli ifadə olunacaq. 13 olacaq A bəndi. Davam eləyək. Yer səthində iki məntəqə arasındakı məsafə, yəni həqiqi məsafəmiz 28 km, xəritədəki məsafə 4 cm olarsa miqyası tapın. Sonunda baxın, bu miqyası tapın, xəritədəki məsafəni tapın, həqiqi məsafəni tapın sözünə diqqət yetirin. Baxın, 28 həqiqi məsafəmizdir, xəritədəki məsafəmiz 4-dür. Yəni miqyası tapan zamanda həqiqi məsafə bölünsün. Xəritədəki məsafə 28 bölünsün 4 bizə verəcək 7. 7-nin də sonuna 5 dənə 0 əlavə eləyəcəm. Bu bizə eləyəcək 1 bölünsün 700.000. Yəni 14 oldu Y bəndi. Daha sonra baxaq. 2 dənə məsələ kimi baxacaq 15-ə. Deyir ki, miqyası 1 bölünsün, bu nədir? 1 bölünsün 2.500.000 olan birinci xəritədə iki məntəqə arasındakı məsafə 8 cm-dir. İkinci xəritədə məsafə 16 cm olduğunu bilərək miqyası tapın. Baxın, bizdə miqyas verir birinci xəritədə, bir də xəritədəki məsafə verir. Bizdə birinci xəritədə həqiqi məsafəni tapmağımızı istəyir. Daha sonra isə bu aldığımız həqiqi məsafəni ikinci xəritəyə tətbiq edəcək. Gəlin başlayaq. İndi bu nöqtəyə qədər bir məsələ kimi baxacağım. Yəni 4 dənə 0 sildim. Daha sonra isə baxın, biz 5 dənə 0 miqyasını azad edən zaman demişdik ki, 5 dənə yəni rəqəm ötürməliyik. Sıfırlar heç bir şey ifadə eləmədiyi üçün sıfırları silirəm. Daha sonra isə yəni 5 dənə rəqəm ötürməliyəm axı. Ona görə də 5-dən də vergül qoyuram. Olur nə? 2,5 kilometr. Həkim tapdıq ki, miqyasımız 1 cm-də 2,5 kilometrdir və xəritədəki məsafəmiz 8-dir. Həqiqi məsafəni tapan zaman miqyas vurulsun xəritədəki məsafə, yəni 2,5 vurulsun 8 bizə verəcək 20-ni. Tapdıq ki, birinci xəritədə həqiqi məsafəmiz 20 kilometrdir. Bu aldığımız 20 kilometri ikinci xəritəyə tətbiq edəcək. Bu zaman baxın, həqiqi məsafəmiz 20 km, xəritədəki məsafəmiz 16 cm-dir və bizdə miqyası istəyir. Yəni miqyası da tapan zaman biz bilirik ki, həqiqi məsafəni böləcəyik xəritədəki məsafəyə, yəni 20 bölünsün 16. Bu bizə verəcək 1,25. 1,25-in də sonuna yəni 0 əlavə eləyəcəm. Yəni baxın, bu nöqtəyə qədər 1,25, yəni nə ifadə eləyir? 1,25 kilometrə ifadə eləyir, yəni 1250 metr ifadə eləyir. Ona görə də mən sonuna 3 dənə 0 əlavə eləyəcəm, olacaq 1 bölünsün 125, 1 bölünsün 1.250.000, 1 bölünsün 250.000, 1 bölünsün 1.250.000 olacaq. Yəni olacaq nə? 15 olacaq B bəndi. Yəni həqiqətən də miqyasını azad eləyən zaman fikir versiniz 3 dənə 0 sildim, 2 dənə də rəqəm ötürməliyəm. Olacaq nə? 1,25 kilometrə uyğun gələcək. Sonra 16-ya bax, 2 məntəqə arasındakı həqiqi məsafə 600 kilometrdirsə, xəritədə 1 bölünsün 20 milyon olan miqyaslı xəritədə həmin məsafə neçə santimetr olur? Həqiqi məsafəmiz bax 600 kilometr miqyasımız 1 bölünsün 20 milyondur. Və bizdə həqiqi məsafəni istəyir. Yəni xəritədəki məsafəni istəyir.
Hələ miqyasdan azad eləyək. Miqyasdan azad edən zaman 5 dənə 0 silirəm, eləyir 1/200.000 və baxın bizdə həqiqi məsafə 600-dür, miqyasımız 200-dür. Xəritədəki məsafəni istəyirsə, xəritədəki məsafə bərabərdir. Yəni həqiqi məsafə bölünsün miqyas. Onda 600-ü biz bölərik 200-ə, bu bizə verəcək 3 sm. 16 olacaq B bəndi. Sonra 7-yə baxın, miqyası 1 bölünsün. Miqyası 1 bölünsün 50 milyon olan qlobusda 9 sm qlobusda 9 sm-lik məsafə miqyası 1 bölünsün 30 milyon olan qlobusda nə qədər olar? Eyni qaydada baxın, bu miqyasa qədər bir məsələ kimi baxacaq. Bundan sonrasında isə digər məsələ kimi baxacaq. İlk öncə gəl birinci qlobusu tapaq. Birinci qlobusa görə həqiqi məsafəmiz nə qədərdir? 5 dənə 0 silirəm. Yerdə qalacaq 1 sm-də 500 km uyğun gələcək miqyasımız. Daha sonra isə xəritədəki məsafəmiz 9-dur, 9 sm-dir. Miqyasımız 500, xəritədəki məsafəmiz 9 sm-dir. Həqiqi məsafəni istəyir bizdə. Həqiqi məsafəni tapan zaman, yəni xəritədəki məsafə vurulsun miqyas, yəni 500 vurulsun 9, eləyəcək bu bizə 4500. Tapdıq ki, birinci qlobusda bu məsafə 4500 km-ə bərabərdir. Aldığımız 4500 km ikinci qlobusa tətbiq eləyəcəyik. İkinci qlobusumuzda da nədir? Miqyası nə qədərdir? 1 bölünsün 30 milyondur. Miqyasdan azad edən zaman 1 sm-də 300 km-ə uyğun gələcək və bizdə bu qlobusdakı məsafəni istəyir bizdən. Yəni eyni şəkildə qlobusdakı məsafə bərabərdir. Həqiqi məsafə bölünsün. Xəritədəki qlobusdakı məsafə bölünsün miqyas. Yəni 4500 bölünsün 300. Bu da bizə verəcək 15-i. Tapdıq ki, ikinci qlobusda bu məsafə bu qlobusda qlobus üzərində məsafə 15 sm-ə bərabərdir. 17 olacaq A bəndi. Daha sonra 18-ə baxın, xəritə üzərində 2 məntəqə arasındakı məsafə 7 sm, yer səthində məsafə 1050 km olarsa, xəritənin tərtib olunduğu miqyası tapın. Baxın, həqiqi məsafəmiz 1050 km, xəritədəki məsafəmiz 7 sm-dir. Bizdən miqyası tapmağımızı istəyir. Yəni biz də miqyası tapan zaman, yəni həqiqi məsafə böləcəm xəritədəki məsafəyə, 1050-ni bölərəm mən 7-yə. Bu bizə eləyər nə? Bu bizə verər 150. 150-nin də sonuna 5 dənə 0 əlavə eləyərəm. 1 bölünsün, bu da verəcək 1 bölünsün 15 milyona uyğun gələcək. 18 olacaq A bəndi. Daha sonra baxın, 19-a baxın, miqyası 1 bölünsün 500 milyon olan xəritədə AB məntəqələr arasındakı məsafə 15 sm olarsa həqiqi məsafəni tapır. Eyni şəkildə miqyasdan azad edirəm. Miqyasımız 1 sm 5 km bərabər olacaq. Xəritədəki məsafəmiz 15 sm-dir. Həqiqi məsafəni istəyir. Həqiqi məsafə bərabərdir. Miqyas vurulsun xəritədəki məsafə, yəni 15 vurulsun 5, bu bizə verəcək 75 km. 19 olacaq A bəndi. Daha sonra 20-yə baxır, M və N məntəqələr arasındakı məsafə 80 km-dir. Xəritədə hər məntəqələr arasında məsafə 16 sm bilərək miqyası tapın. Həqiqi məsafəmiz 18, həqiqi məsafəmiz 80. Xəritədəki məsafəmiz 16 sm-dir və bizdə miqyas istəyir. Yəni həqiqi miqyası tapan zaman miqyas bərabərdir. Həqiqi məsafə bölünsün xəritədəki məsafə, yəni 80 bölünsün 16, bu bizə verəcək 5. 5-in də sonuna 5 dənə 0 əlavə edəcəm. 1 bölünsün 500 milyona uyğun gələcək. 20 olacaq deyə bəndi. Davam ilə 2 məntəqə arasında həqiqi məsafə 800 km-dir. Bu məsafə miqyaslı xəritə neçə santimetr olar? Həqiqi məsafəmiz 80, miqyasımız isə 1 bölünsün 20 milyonluq xəritədə nə qədər olar? Baxaq, miqyasdan azad edən zaman 5 dənə 0 silirəm. 1 santimetrdə 200 km-ə bərabər olacaq. Miqyasımız 1 santimetr 200 km. Həqiqi məsafəmiz isə 80 km-dir. Xəritədəki məsafəni tapan zaman, yəni həqiqi məsafə bölünsün miqyas, yəni 800 bölünsün 200, bu bizə verəcək nəyi? 4 cm, 21-də olacaq A bəndi. Daha sonra 22-yə baxın, miqyası 1 bölünsün 2 milyon olan xəritədə 2 məntəqə arasındakı məsafə 8,5 cm. Məntəqələr arasındakı həqiqi məsafəni təyin edin. Baxın, miqyas verir, xəritədəki məsafə verir. Bizdən həqiqi məsafəni istəyir, yəni miqyası azad eləyək birinci.
5'dən 0 silən 1 santimetrdə 20 kilometrə bərabərdir miqyasımız və xəritədəki məsafəmiz 8,5-dir. Həqiqi məsafə bərabərdir. Miqyas vurulsun xəritədəki məsafə. Bu da bizə verəcək 20 vurulsun 8,5. Bizə verəcək nəyi? 20 vurulsun 8,5. Bu bizə verəcək 170 kilometri. 22 olacaq Y bəndi. Davam eləyək. Həqiqi sahəsi 225 km olan hövzənin xəritədə sahəsi 9 cm kvadratdırsa, xəritənin miqyasını tapın. Baxın, sahə düsturudur. Sahə düsturunu biz belə tapırıq. Miqyasın kvadratı bərabərdir. Miqyasın kvadratı bərabərdir. Həqiqi sahə bölünsün xəritədəki sahə. Biz bunu böləndən sonra miqyası da kvadratdan azad eləməliyik. Yəni düsturumuz baxın bu şəkildədir. Yəni 225-i, yəni həqiqi sahəni 225-i böləcək xəritədəki sahə 9 cm kvadratına 225 bölünsün 9, bu bizə verəcək 25. 25 də kvadratdan azad eləyəndə 5 eləyəcək. 5-in də sonuna 5 dənə sıfır əlavə eləyəcəm. 1 bölünsün. Nədir? 500 mindən bu gələcək. 23 olacaq. B bəndi. Xəritədə 12 santimetr kvadrat yer tutan gölün həqiqi sahəsi 48 kvadrat kilometrdir. Xəritənin miqyasını tapın. Eyni qaydada 48-i 12-yə böləcəm, eləyəcək bizdə 4. 4-ü kvadratdan azad eləyəcəm. Bu bizə verəcək 1 bölünsün 200 mini. 24 oldu Y bəndi. Verilmiş kontrollu şərti işarəti planda nə ifadə edir? Təbii ki, bu kolluğun şərti işarəsidir. Yəni şərti işarələri yadda saxlamağımız vacibdir. 25 oldu D bəndi. Daha sonra seyrekməşən şərti işarəsi müəyyən edir. Seyrekməşən şərti işarəsi baxın bu C bəndidir. Burada bu çəmənliyin şərti işarəsidir. B-də meyvə bağıdır, D-də kolluqdur, Y-də şose yolu və elektrik xəttinin şərti işarəsidir. Meyvə bağının şərti işarəsini müəyyən edin. 27 olacaq B bəndi. Eyni qaydada A-da çəmənlik, D-də kolluq, Y-də şose yol və elektrik xətti, C-də isə bu nədir? Seyrekməşən şərti işarəsidir. Daha sonra gözəyarı planlamada hansı üsulla aparılmır? Gözəyarı planlama marşrut və qütb üsulu ilə həyata keçirildiyi üçün 2 və 4 avtomatik olaraq çıxacaq. Süni peyk üsulu və aerofotoşəkil üsulu ilə isə gözəyarı planlamada istifadə olunmur. Buna görə 1, 3, 28 B bəndi olacaq. Kontur şərti işarənin köməyi ilə nəyi təyin etmək olmaz? Obyektin yeni təyin edilmək olar. Çünki sahəsini təyin eləmək olur obyektin. Ona görə A getdi. Obyektin uzunluğunu təyin eləmək olur. Çünki en uzun sahəni verir. Daha sonra obyektin sahəsində deyil, obyektin sahəsini müəyyən etmək olur. C səhvdir. Elə kontrolun başqa adı sahəli şərti işarələrdir. C getdi. Obyektin hündürlüyünü müəyyən etmək olmur. Yəni obyektin hündürlüyünü demək olar ki, heç bir şərti işarənin obyektin hündürlüyünü müəyyən etmək olmur. Lakin yəni müəyyən bir məsəl üçün deyək ki, miqyaslı şərti işarələrdə obyektin hündürlüyü yazsa, o zaman biz deyə bilərik ki, bu obyekt məsəl üçün nə qədər hündürlüyə malik. Ona görə D bəndi səhvdir. Daha doğrusu obyektin D bəndi doğrudur. D bəndi doğrudur. Yəni yerini müəyyən etmək olmur. Hündürlüyünü müəyyən etmək olmur. Amma obyektin yerini məsəl üçün müəyyən etmək olur. Baxanda deyirik ki, planda məsəl üçün burada üzümlüydür, burada meyvə bağıdır. Ona görə Y bəndi götürmürük. Yəni A, B, C-ni götürmədik və bir də Y-ni götürmədik. Düzgün cavabımız oldu D bəndi. 29 oldu D bəndi. Planda kontrollu şərti işarələr təsvir olunur. Kontrollu şərti işarələrlə su kanalı xəttidir. Ona görə A bəndi səhvdir. Su quyusu miqyassızdır, getdi. Baxın, meşə, kolluq, əkin yeri. Bunlar kontrollu şərti işarəyə aid. Ona görə düzgün cavabımız 30 olacaq. C bəndi. Sıxanda düzgün tamamlanmayan bənd hansıdır? Düzgün tamamlanmayan bənd hansıdır? Baxaq bir dənə. İşığa davam eləyək. Bir texniki problem olduğu üçün üzrlü sayın. Videonu dayandırmalı oldum. İndi isə 31-ci tapşırıqdan qaldığımız yerdən davam eləyək. Sxemi düzgün tamamlanmayan bənd hansıdır? Kontrol şərti işarələr çəmənlik, düzdür. Miqyaslı şərti işarəmizdir. Xətti şərti işarə şose yol verib. Miqyaslı şərti işarələrə tamamlanmayan bənd istəyir. Təbii ki, taxta körpü miqyaslı uyğun gələcək. Düzgün cavabımız olacaq. B bəndi. Yəni seyrək meşədə bu aid olacaq sahə və konturluya, sonra neft kəməri və dəmir yolu bunlar
olacaq xəttə, kolluq isə sahibə aiddir. Xətti şərti işarələrin köməyi ilə nəyi təyin etmək olar? Obyektin təyin eləmək olmur. Obyektin uzunluğunu təyin eləmək olur. Bəli, düzdür. Yəni elə xətti şərti işarələr obyektin uzunluğunu təyin etmək üçündür. Yəni obyektin sahəsi bu kontrolya aiddir. Daha sonra obyektin həcmini belə bir şey yoxdur bizdə. İzah yoxdur. Şərti işarələrdə obyektin hündürlüyü də bu əsasən miqyaslı şərti işarələrə aiddir. Yəni əgər üstünə rəqəm verirsə, yəni biz bilirik ki, bu şərti işarənin hündürlüyü nə qədərdir? E-də səhvdir. Düzgün cavabımız oldu B bəndi. Planda xətti şərti işarələri təsvir olunan dəmir yolu su kəməri. Bəli, hər ikisi xətti şərti işarəyə aiddir. 33-də A oldu. Daha sonra mərhələlər planda miqyaslı şərti işarələrlə təsvir olunan coğrafi obyektlər. Baxın, abidə miqyassızdır, meşə kontrolludur, getdi. Daha sonra su quyusu miqyassızdır, götürdük. Bataqlıq isə kontrollu götürmürəm. Dayanacaq miqyassızdır, götürdüm. Amma göl kontrolludur, altını götürməm. 1, 3, 5 düzgün cavabımız olacaq. A bəndi. 34 oldu, A bəndi. Sonra 35-ə baxaq, cədvələ əsasən uyğunluğu müəyyən edən kontrollu şərti işarələr, kolluq, belə nəyə aiddir? Kontrolə aiddir, ona görə götürürəm. Şosse yol xətti aiddir, götürməyəcəm. Üzümlük kontrolə aiddir, götürdüm. Birinci tərəfdə 1, 3. İkinci yerdə miqyaslı şərti işarələr. Əkin yeri kontrolü götürməyəcəm. Yəni miqyassız deyil. Cığır xəttidir, ona görə götürməyəcəm. Taxta körpü miqyassızdır, götürəcəm. 6-nı götürdüm. Düzgün cavabımız olacaq 1, 3, 6. Nədir? C bəndi, 35 C bəndi. Verilmiş kontrollu şərti işarələrin planda nə ifadə edir? Bu təbii ki, üzümlüyün şərti işarəsidir. Ona görə 36 C bəndi olacaq. 37 şərti işarə planda nə ifadə edir? Bu qırılmış meşənin şərti işarəsidir. 37 olacaq A bəndi. Davam edək. 38-də verilmiş kontrollu şərti işarələrə müvafiq olaraq planda nə ifadə edir? Birinci A çəmənliyi, B meyvə bağını ifadə edir. Yəni A çəmənliyi, B meyvə bağı 38 olacaq C bəndi. Daha sonra gözəl planlanma hansı yollarla aparılır? Gözəl planlanma bütün marşrut yolu üsulu ilə aparılır. Yəni ona görə 39 olacaq B bəndi. Daha sonra dəqiq planlamada istifadə olunur. Kompas, busol, kompas, ruletka, vizir xəttkeşi bunlar sadə planlamada istifadə olunur. Amma busol və teolit nədir? Dəqiq planlamada istifadə olunur. Düzgün cavabımız 2, 3, 41-də D bəndi. Gözəl planlamada istifadə olunur. Təbii ki, busol və teoliti çıxacaq. 2 və 4-ü çıxacaq. Yerdə qalacaq 1 ruletka, 3 mezula, 5 vizir xəttkeş. Düzgün cavabımız olacaq 42-də A bəndi. Yəni gözəl planlamada ruletka, mezula, vizir xəttkeş istifadə olunur. Daha sonra 43-ə baxaq, uyğunluq gözlənilmişdir. Yəni doğru olan hissələr bizdən soruşur. Baxaq. 3.500.000 1 cm-də 3,5 km bərabərlik əldə baxaq görə həqiqətən bərabərlidir. 4-dən 0 sildim və vergül atdım. 3,5 km bərabər oldu. 1 cm 3,5 km bərabərdir. Biri götürürəm. 2-yə baxaq, 1 bölünsün 40.000. 400 metrə bərabərdir. Yəni 0,4 km bərabərdir. 2-ni götürürəm. Baxaq. 1 bölünsün, bu nə qədər? 1 bölünsün 55 milyon, 1 cm 55 km bərabər yox, 550 km bərabərdir. Ona görə 3-ü götürməyəcəm. Sonra 1 bölünsün 60.600 minə bərabərdir. 4-ü götürəcəm. 1, 4, 1, 2, 4. Düzgün cavabımız olacaq A bəndi. Digərlərinə baxaq. 1 bölünsün 18.000. 18.000 bizdə 1800 metrə yox, 180 metrə bərabər olacaq. Ona görə 5-i götürməyəcəm. 1 bölünsün 5 milyon 500 kilometrə deyil, 50 kilometrə bərabər olacaq. Ona görə 6-nı da götürməyəcəm. Düzgün cavabımız 43 oldu A bəndi. Doğru sıranı müəyyən edin. 1-də kolluqdur, düzdür, elə kolluqdur. Seriya meşanın işarəsidir. 2-də seriya meşanın işarəsidir. Çəmənlik işarəsidir, ona görə 2 səhvdir. 3-də bataqlıq şərti işarəsidir. Meyvə bağıdır, ona görə 3-də səhvdir. 4-də şuranlığın şərti işarəsi deyil. Bu nəyin işarəsidir? Seriya meşanın işarəsidir. Ona görə 4 səhvdir.
Bu da şoseyon şahisi Taxtakörk müşahidəsi ona görə 5 də səhvdir. Düzgün cavabımız 44-də 1-dir, yəni A bəndi. Uyğunluq pozulmuşdur. Baxaq, 1 bölünsün 4 milyon 500 min 4,5 kilometre uyğun gəlir. 1 düz olduğuna görə götürməyəcəm. Sonra 1 bölünsün 30 min 300 metrə bərabərdir. Bəli, doğru, 0,3 kilometrə bərabərdir. Ona görə 2-ni götürməyəcəm. Davam eləyək. 1 bölünsün 25 milyon 25 kilometrə bərabər. Baxaq görə 1 bölünsün görək. 21 bölünsün 25 milyon 25 kilometrə 250 kilometrə bərabərdir. Ona görə səhvi istədiyinə görə 3-ü götürəcəm. Sonra 1 bölünsün 50 milyon 1 bölünsün 50 min. Bu bizə 500 metrə bərabərdir. 4'ü götürməyəcəm, doğru olduğunu gördü. 4'ü götürməyəcəm. 1 bölünsün 16 min 1600 metrə yox, 160 metrə bərabərdir. Ona görə 5'i götürəcəm səhv olduğu üçün. Və eyni qaydada 1 bölünsün 2 milyon bizdə 200 kilometrə deyil, 20 kilometrə bərabərdir. Səhv olduğu üçün yenə də götürəcəm. Düzgün cavabımız oldu 3, 5, 6, 45'də D bəndi. Məktəbdə dağlıq ərazidə ekskursiya çıxdı. Onlar birinci kolluğu keçdilər. Ekspedisiya sözü daha sonra meşəni keçib geniş bir çəmənliyə çıxdılar. Yəni onlar belə getdilər. Kolluq, meşə, çəmənlik. Bizə də kolluq və çəmənliyin şərt-şərtlərini soruşduğu üçün düzgün cavab olacaq. Kolluq və çəmənlik C bəndi. 46 oldu C bəndi. 47-yə baxaq. Xətti miqyası kiçikdən böyüyə doğru sıralayın, kiçikdən böyüyə doğru. Yəni ən böyük rəqəmi ən çox olandan, vahid ən çox olandan ən az olanına doğru sıralayacaq. Bax, ən kiçik burada hansı olacaq? Təbii ki, burada 20 kilometr olacaq. 20 kilometr daha kiçikdir o birilərindən. Birinci mən 1 ilə başlayacağam. Daha sonra 3'ə baxıram 6 kilometr. 6 kilometr 350 metrdən kiçikdir. Ona görə daha sonra 3 ilə başlayacağam. Ən axırda da nə ilə başlayacağam? Yəni 350 metrin aralarında ən böyük 350 metrdir. Düzgün cavabımız olacaq 1, 3, 2 D bəndi. Plantaj bu hansı alətlə ölçülür? Təbii ki, transporterlə ölçülür. Bucaqlar ölçmək üçün 48 Y bəndi. Gəldik B qrupunun tapşırıqlarına. Miqyası 1 cm-də 60 km olan xəritədə A və B məntəqə arasındakı məsafə 5 cm-dir. Miqyası 1 cm-də 20 km olan xəritədə həm məntəqə arasındakı məsafə neçə santimetr olar, yəni xəritədəki məsafəni soruşur. İkinci xəritədə. Bu nöqtəyə qədər yenə bir məsələ kimi baxacaq. Yəni miqyas bizdə 1 cm-də 60 km və məntəqə arasındakı məsafə isə 5 cm şəklində verib. Yəni bizdə birinci xəritədə həqiqi məsafəni istəyir. Həqiqi məsafəni tapan zaman miqyası vuracaq xəritədəki məsafə, yəni 60 vurulsun 5, bu bizə verəcək 300-ü. Yəni tapdım ki, birinci xəritədə həqiqi məsafəmiz 300 km-dir. Aldığım həqiqi məsafəni ikinci xəritəyə tətbiq edəcəm. Bizdə baxın, ikinci xəritədə miqyasımız 300 km. Daha doğrusu həqiqi məsafəmiz 300 km, miqyasımız 20 km-dir. Bizdə xəritədəki məsafəni istəyir. Xəritədəki məsafə tapan zamanda həqiqi məsafə bölünsün miqyas, yəni 300-ü böləcəm 20-yə, bu da bizə verəcək 15 cm. 49 oldu B bəndi. Miqyasın keymiyyəti nəyə bildirir? Miqyasın keymiyyəti ərazinin hissəvi kiçiliyini bildirir. Yəni bu 50-yə aiddir C. Daha sonra uyğunluğu müəyyən edən vahidlərə baxır. Vahidlər kilometr, metr və kilometrlə verib. Bir də baxaq görək hansıdır? 1 cm-də 20 kilometr. 1-ə A gedəcək. 2-yə baxaq görək hansı gedəcək? 350 metr verib. 2-yə gedəcək 1 cm-də 350 metr. 2-yə gedəcək B. Sonra 3'ə baxaq 6 km. 1 cm-də 6 km. O da 3'ə gedəcək D. 1'ə getdi. 1'ə getdi. A 2'yə getdi. B 3'ə getdi D. A, B, D. A, B, D. 51 oldu B bəndi. 52'ə bağlı miqyası 52'ə baxır. Miqyası 1 bölünsün 2 milyon 500 1 bölünsün 25 milyon olan 1 bölünsün 2 milyon
Miqyası 1/25 milyon olan birinci xəritədə A və B məntəqələri arasındakı məsafə 30 santimetrə bərabərdir. İkinci xəritədə həmin məsafə 50 santimetr olduğunu bilərək onun miqyasını tapın. Gəlin tapaq. Birinci yenə nöqtəyə qədər. Digər məsələ kimi baxacağıq. Bir məsələ kimi baxacağıq. Yəni miqyasımız 1 santimetr 25 kilometr və xəritədəki məsafəmiz 30-dur. Həqiqi məsafəni tapan zaman, yəni miqyası vuracağım xəritədəki məsafəyə, yəni 25 vurulsun 30, bu bizə verəcək 750 kilometri. Tapdıq ki, birinci xəritədə 750 kilometrdə həqiqi məsafə, aldığımız 750 kilometri ikinci xəritəyə tətbiq eləyəcəm. İkinci xəritədə həqiqi məsafəmiz 750 kilometr, xəritədəki məsafəmiz 50 santimetrdir, miqyas istəyir. Miqyas tapan zaman miqyas bərabərdir, həqiqi məsafə bölünsün xəritədəki məsafə, miqyas bərabərdir, həqiqi məsafə bölünsün xəritədəki məsafə. 750 bölünsün 50, bu da bizə verəcək nəyi? 15, 15-in sonunda 5-dən 0 əlavə edəcəm. Bu da bizə verəcək C bəndini. 53-ə baxaq. Miqyası 1/500 min olan xəritədə iki şəhər arasındakı məsafə 8 cm, miqyası 1/200 min olan digər xəritədə həm məsafə neçə santimetr olar? Yenə eyni məsələdir. Yəni birinci xəritədə həqiqi məsafəni soruşur. Yəni miqyasımız 1 cm-də 5 kilometrə bərabər olacaq və xəritədəki məsafəmiz 8 cm-dir birinci xəritədə. Yəni həqiqi məsafəni tapan zaman 5-i vuracam 8-ə, bu bizə verəcək 40-a. Tapdıq ki, birinci xəritədə həqiqi məsafə 40 km, ikinci xəritədə isə həqiqi məsafəmiz 40 km, miqyasımız isə 1 cm-də 2 km-dir. Bizdə xəritədəki məsafəsini soruşur. Xəritədəki məsafəni tapan zamanda, yəni həqiqi məsafə 40-ı böləcəm miqyasa, yəni 2-yə. O da bizə verəcək 40 bölünsün 2, 20 cm. 53 oldu D bəndi. 54-ə baxaq. Miqyası 1 bölünsün 2 milyon olan birinci xəritədə A və B məntəqələri arasındakı məsafə 6 santimetrə bərabərdir. İkinci xəritədə həmin məsafə 40 santimetr olduğunu bilərək onun miqyasını tapın. Yenə eyni tip məsələdir. Yəni miqyasdan azad edirəm 1 santimetrdə 20 kilometrə bərabərdir və xəritədəki məsafəmiz də 6 santimetrdir. Həqiqi məsafəni soruşur. Həqiqi məsafəni soruşursa, həqiqi məsafə bərabərdir. Xəritədəki məsafə vurulsun miqyas, yəni 6 vurulsun 20, bu bizə verəcək 120-ni. Tapdıq ki, birinci xəritədə həqiqi məsafəmiz 20 kilometrdir və ikinci xəritədə məsafə 40 santimetr olduğunu bilərək onun miqyasını tapın. Yəni ikinci xəritədə miqyasımız, həqiqi məsafəmiz 120, xəritədəki məsafəmiz 40-dır, miqyası soruşur. Yəni 120 bölünsün 40, bu bizə 30-u verəcək, 30-un da yanına 3 dənə 0, 120-ni böləcəm 40-a, bu bizə verəcək 3, 3-ün də yanına 5 dənə 0 əlavə edəcəm, bu bizə verəcək 1 bölünsün 300-ni. 54 oldu B bəndi. 55-ə baxaq, miqyası 1 bölünsün, miqyası 1/25 milyon olan xəritədə iki məntəqələr arasındakı məsafə 4 cm-dir. Digər xəritədə həmin məsafə 10 cm-dir. İkinci xəritənin tərtib olunduğu miqyası tapın. Baxaq. Yəni miqyası azad edirəm. Yəni 1 cm 25 km-ə bərabər olacaq və xəritədəki məsafə 4 cm-dir. Birinci xəritədə yəni miqyasımız 1 cm 25, xəritədəki məsafəmiz 4-dür. Həqiqi məsafəni soruşur. Həqiqi məsafə bərabərdir. Yəni xəritədəki məsafə vurulsun miqyas, yəni 25 vurulsun, yəni 4 vurulsun 25 bizə verəcək 100 km. Tapdıq ki, həqiqi məsafəmiz 100 km-ə bərabərdir. Birinci xəritədə, ikinci xəritədə deyir ki, xəritədəki məsafə 10 santimetrə bərabərdir. Miqyası bizdən istəyir. Eyni qaydada 100-ü böləcəm 10-a, bu bizə verəcək 1 cm-dən 10 km. Düzgün cavabımız 55 olacaq, B bəndi. Yəni siz bunları evdə davamlı olaraq işləsəniz, yəni yadınıza bir mənalı olaraq oturacaq. Daha sonra 56-ya baxır. İki məntəqə arasındakı həqiqi məsafə 60 km-dir. Həm məntəqələr arasında xəritə üzərində 12 cm olduğunu bilərək miqyası tapın. Həqiqi məsafəmiz 60, xəritədəki məsafəmiz 12-dir. Miqyası tapan zaman həqiqi məsafə bölünsün, xəritədəki məsafənin 60 bölünsün 12. Bu bizə verəcək 5-i, 5-in də yanına 5 dənə 0 əlavə edəcəm. 1 bölünsün 500 min olacaq, 56 olacaq, B bəndi.
57-yə baxaq. Xəritədə 2 məntəqə arasındakı məsafə 4,6 sm. Yer səthində həmin məsafə 330 km-ə bərabərdir. Miqyası tapın. Həqiqi məsafəmiz 230, xəritədəki məsafəmiz 4,6. Yəni miqyası soruşursa 230-u böləcəm 4,6-ya. Artıq düzdür, biz əzbər bilməliyik. 230 bölünsün 4,6. Bu bizə verəcək nəyə? 50-ni. Xətti miqyas şəklində soruşduğu üçün, yəni 1 sm-də 50 km-ə bərabərdir. Vahidlərə baxırıq. Yəni 50 metr verib B-də olmaz. Yəni 5 km olsa cavab tapmamışdıq. A bəndi olmayacaq. C bəndi olmayacaq. Düzgün cavabımız olacaq D bəndi. Yəni 1 sm-də 50 km uyğun gələcək. 58-ə baxaq. Xəritədəki sahəsi 3 sm olan bataqlığın həqiqi sahəsi 4,8 min kilometr kvadrat olarsa, həmin xəritənin miqyasını tapın. Tapın deyirsə, baxın, burada mindən deyil. Yəni buna diqqət edin. Yəni tapmağımızı istəyirsə, miqyasın kvadratı bərabərdir. Həqiqi sahə bölünsün xəritədəki sahə. Yəni bu düstur əzbəri bilmək lazımdır. 4,8-i böləcəm mən. 4,8-i böləcəm 3-ə. Eləyəcək bu 1,6 min kilometr kvadrat. Və bunu da biz kvadratdan azad edən zaman bu bizə verəcək nəyi? 1,6 min, yəni 40-a verəcək. 40-ın da 40-a verəcək. 40-a verəcək, yəni çünki kilometrin olduğuna görə yanına da 5 dənə sıfır əlavə eləyəcəm. Olacaq A bəndi, 58 olacaq A bəndi. Çünki bizdə min ilə verdiyi üçün 58 oldu A bəndi. Baxın, 59-a baxın. Miqyası 1 bölünsün 600 min olan xəritədə uzunluğu 7 eni 3 sm olan ərazinin həqiqi sahəsini tapın. Biz bunu iki düsturla həll edə bilərik. Ya standart baxın, həqiqi sahə bərabərdir. A vurulsun, B vurulsun. Miqyasını kvadrat şəklində yazı bilərəm. Eyni qaydada, yəni baxın, bu A vurulsun, B elə xəritədəki sahəni verir. Yəni belə də yazmalılar. Ya belə də yazmalılar, həqiqi sahə bərabərdir. Xəritədəki sahə vurulsun, miqyasın kvadratı. Yəni siz bu cürdə yaza bilərsiniz. Onsuz da A vurulsun, B nəyə verəcək bizə? Xəritədəki sahəni verəcək. Gəlin baxaq. Miqyasdan azad edirəm. 1 sm-də 6 km. Miqyası bizdə kvadrat şəklində istədiyi üçün 36 olacaq. 36 vurulsun, 7 vurulsun, 3. Bir dəfə belə yazacağım. 36 vurulsun, 7 vurulsun, 3. 36-nı 21-ə vuranda bu bizə verəcək 750 km kvadratı. 59 oldu A bəndi. Daha sonra baxın. 60-a baxıraq. 60-da da görürsünüz ki, miqyası 1 bölünsün 25 milyon olan xəritədə uzunluğu 4 sm, eni 2 sm uzaqlı yer səthində o sahəsini tapın. Gəlin xəritədəki sahəsini tapa birinci 4-ü vururam 2-yə eləyər 8 sm kvadrat. Xəritədəki sahəni tapdım. Daha sonra miqyası kvadratdan azad eləyərəm. Yəni ədədi miqyasını azad eləyərəm. 25 kvadratı yüksəldirəm 625. 625 də vuraram mən nəyə? 4-ə həqiqi sahəni istədiyi üçün. Bu da verir 2500-ü. Baxın dəqiqə. 8-ə vuracam daha doğrusu. 8-ə üzülürsən. 625 vurulsun 8. Bu da bizə verəcək 5000-i. 5000 kilometr kvadrat 60 oldu. C bəndi. Aralarındakı 61-ə baxaq. Aralarındakı həqiqi məsafə 210 km olan 2 məntəqə arasındakı məsafə xəritədə 7 sm verilmişdir. Həmin xəritədə 3 sm-lik sahəyə malik olan gölün həqiqi sahəsini hesablayın. Baxın, bura qədər biz birinci miqyası tapaq. Daha sonra aldığımız nəticəni ikinci xəritəyə tətbiq edək. 210-u mən bölərəm 7-yə. Bu bizə verər nəyi? 30-u. Daha sonra ikinci xəritədə kvadratına verildiyi üçün miqyası mən kvadrat hesablayacağam. 30-un da kvadrat neçə eləyir? 900. Tapdıq ki, ikinci xəritəmizdə miqyas 900 kvadrat. 1 sm-də 900 kvadrat kilometrdir. Xəritənin sahəsi 3 sm kvadratdır. Və bizdə həqiqi sahəsini soruşur. Yəni 900 də vuraram 3-ə. Bu bizə verir 2700 kvadrat kilometri. Tapdıq ki, gölün həqiqi sahəsi 2700 kvadrat kilometrdir.
61 oldu A bəndi. 62-yə baxaq. Miqyası bir bölünsün. Nədir bu? 8 milyon olan xəritədə uzunluğu 6, eni 5 sm olan həqiqi sahəni hesablayır. Baxın, biz burada birinci xəritədəki sahəni tapaq. 6 vurulsun 5 bizə verəcək 30 cm kvadrat. Daha sonra miqyasdan azad edək. Miqyasdan azad edən zamanda yerdə qalacaq 1 cm 80. Sahə ilə verdiyi üçün 80-i mən kvadrata yüksəldəcəm. Bu bizə verəcək 6400. 6400-də vuracam mən 30-a. Bu bizə verəcək 192.000 kvadrat kilometri. 62 oldu A bəndi. Davam eləyək. Baxa görə burada nə verib? 63 deyir ki, yəni həqiqi sahəni soruşur bizdə. Miqyası bir bölünsün 400 min olan görün. Xəritədəki sahəsi 3 sm kvadratlı olursa, onun həqiqi sahəsini tapın. 400 min isə, yəni həqiqi sahəni soruşursa, miqyası kvadratı vurulsun xəritədəki sahə. Birinci gəlin biz miqyası kvadratdan azad edirik. 5 dənə 0 sildim. Elədir 4. 4-ü kvadrata yüksəldim 16. 16-nı da vuraram 3-ə. Bu bizə verəcək 48 km kvadrat. 63 olacaq A bəndi. Yəni siz düsturları əzbərə bilməlisiniz ki, bilənçilər şifahi rahat yaza biləsiniz. Görüm, kayıt gedirmi? Hə, problem yoxdur. Sonra 64-də baxaq. Miqyası 1 cm 500 km olan xəritədə A1 məntəqələr arasındakı məsafə 15 cm. Miqyası bir bölünsün 1 cm 50 km olan digər xəritə həmin məntəqə arasındakı məsafə nə qədər olar? Gəlin birinci xəritədə biz həqiqi məsafəni tapaq. Miqyasımız 500, xəritədəki məsafəmiz 15-dir. Həqiqi məsafə tapan zamanda biz bilirik ki, miqyası vuracağıq xəritədəki məsafəyə. 500 vurulsun 15, tapacağım ki, mən 7500 km. Birinci xəritədə həqiqi məsafəmiz 7500 km-dir. İkinci xəritədə baxın, aldım 7500 km, ikinci xəritədə tətbiq eləyəcəm. Həqiqi məsafəmiz 7500, miqyasımız 50 km-dir. Bizdən xəritədəki məsafəni soruş. Xəritədəki məsafə bərabərdir. Həqiqi məsafə bölünsün miqyas, yəni 7500 bölünsün 50. Bu bizə verəcək 150-ni, yəni 150 santimetrə verəcək. 64 olacaq nə? C bəndi. 65-ə baxaq, görün həqiqi sahəsi 1875 km kvadratdır. Onun bataqlığın həqiqi sahəsi 1875 kvadrat kilometr olan bataqlığın sahəsi xəritədə 3 cm göstərilmişdir. Xəritə miqyasını tapın. Miqyası tapan zaman miqyasın kvadratı bərabərdir. Həqiqi sahə bölünsün xəritədəki sahə, yəni 1875 bölünsün 3. 1875 bölünsün 3. Bu bizə verir 625-i. 625-də kvadratdan azad edeyim 25. 25-in də sonuna 5 dənə 0 əlavə eləyərəm. Bu bizə verir 1 bölünsün 25 milyonu. Yəni düzgün cavabımız olacaq 65-də C bəndi. Daha sonra 66-ya baxın. Miqyası 1 bölünsün 1 milyon olan xəritədə uzunluğu 6 cm, 3 cm olan ərazinin sahəsini hesablayın. Gəlin hesablayaq. Baxın, bu elə yəni 6 və 3, yəni xəritədəki sahəni verir, yəni en uzun söhbəti. Yəni 6-ı 3-ə vuraram, taparam ki, xəritədəki sahəmiz 18 cm kvadrat. Miqyasımız da baxın, görürsünüz ki, yəni 1 cm-də 10 milyondur. Bizdən həqiqi sahəni istədiyi üçün miqyası mən kvadrata yüksəldərəm. Yəni eləyər 100. 100-də vuraram mən nəyə? 18-ə. Bu da bizə verir 1800-ü. 1800 km kvadratı. Yəni düsturumuz belədir. Buradan yazım. Baxın, həqiqi sahəni tapan zaman miqyasın kvadrata vurulsun xəritədəki sahə. Xəritədəki sahəni tapan zaman həqiqi sahə bölünsün miqyasın kvadratı. Miqyasın kvadratını tapan zaman həqiqi sahə bölünsün xəritədəki məsafə. Yəni düsturumuz budur. Yəni bu cür yadda saxlamalısınız ki, məsələləri rahat şəkildə işləyə biləsiniz. Daha sonra davam edək. 67. Miqyası 1 bölünsün 1 milyon 500 min olan xəritədə şoranın sahəsi 4 cm olursa, onun həqiqi sahəsini hesablayın. Gəlin miqyasdan azad edək. Miqyasdan azad edən zaman 1 cm-də 1,5 km
kilometr olacaq. Lakin bizə sahə istədiyi üçün miqyası mən kvadrata yüksəldəcəm. 1,5 yüksəldərəm mən kvadrata. Bu bizə verəcək 2,25 kilometr kvadrat, yəni 1 santimetrə uyğun gələcək. 2,25 kilometr kvadrat. Daha sonra deyir ki, xəritənin sahəsi 4 santimetr olsun, həqiqi sahəsini tapın. Həqiqi sahəsini tapan zamanda miqyasın kvadratı vurulsun, yəni 4. Yəni 1,5-in kvadratı vurulsun 4. Yəni 2,5 vurulsun 4. Bu bizə verəcək 9-u. 67 oldu. Y bəndi. 68-ə baxın. Miqyası 1 bölünsün. 1 milyon olan birinci xəritədə K və L məntəqələri arasındakı məsafə 3 cm bərabərdir. İkinci xəritədə həm məsafə 5 cm olduğunu bilərək onun miqyasını tapın. Eyni qaydada yenə bu nöqtəyə qədər bir məsələ kimi baxacağım. Daha sonra isə ikinci xəritəyə isə bir məsələ kimi baxacağım. Baxın, birinci miqyasdan azad edilən 5 dənə 0 siləcəm. Yerdə qalacaq 1 cm-də 10 km. Və bizdən həqiqi məsafəni soruşur birinci xəritədə. Həqiqi məsafəni soruşduğu üçün onu vuracam mən 3-ə, eləyəcək 30 km. Tapdım ki, birinci xəritə həqiqi məsafə 30 km-ə bərabər. İkinci xəritəyə tətbiq eləyən zaman, baxın, ikinci xəritədə həqiqi məsafə 30 km-də, xəritədəki məsafəmiz 5 cm. Miqyası tapmaq istəyirsə 30-u bölərəm 5-ə, bu bizə verir 6. 1 cm-də 6 km. 6-nın yanına 5 dənə 0 əlavə eləyərəm. Buna 1 cm-də 600, 1 bölünsün 600 min olur. Yəni 6800 olacaq. Y bəndi. Planda xətt işarəti işarələrlə təsvir olunan coğrafi obyektlərə aiddir. Şosel aiddir, sonra çay aiddir, elektrik xətti aiddir, dəmir yolu aiddir, amma bulaq miqyasız aiddir. Ona görə xətt işarəti işarələrə bulaq aid deyil. Baxaq. Uyğunluğu müəyyən edin. Tək yola uyğun gələcək 3. Sonra uçuruma uyğun gələcək 1. Və şose yola da uyğun gələcək 2. 1-ə 3, 2-yə 1, 1-ə 3, 2-yə 1, 3-ə 2. Düzgün cavabımız olacaq 70-də Y bəndi. Konturlu şərtli işarələri müəyyən edin. Baxın. Kolluq konturludur. Seyrək meşə konturludur. Amma dəmir yolu stansiyası və dəmir yolu xətti nədir? Konturlu deyil xəttidir. Ona görə 3-ü götürməyəcəm. Sonra metal çay üzərində taxta körpü. Bu miqyassızdır. Ona görə 4-ü götürməyəcəm. Şose yol və elektrik xətti. Bu da xəttidir. Ona görə 5-i götürməyəcəm. Meyvə bağı təbii ki, bunu götürəcəm. Bu da konturluya aiddir. 1, 2, 6. Nədir? 71-də D bəndi. Daha sonra məktəblilər əvvəlcə təyin olunmuş cığırla meşədən keçərək alma bağına daxil oldular. Onlar əvvəlcə təyin olunmuş cığırla meşədən keçərək alma bağına daxil oldular. Onlar hərəkət etdiyi coğrafi obyektlərin müvafiq hansı şərti işarələr qrupları olduğunu göstərin. Baxın, cığırla gedibsə birinci xətti gediblər, sonra meşə ilə gediblərsə konturlu, alma bağı ilə gediblərsə konturlu. Xətti, konturlu, konturlu. Xətti, konturlu, konturlu 72 olacaq. A bəndi. Sonra məhəllə planının aydınlıq xüsusiyyət miqyası təsvirdir. Bəli, elə miqyasa təsvirdir. A bəndi doğrudur. Tərifli təsvirdir. Xeyr, tərifli təsvirdir. Böyük ərazilər göstərir. Xeyr, kiçik ərazilər göstərir. Yerinəliliyi nəzərə alınmır. Dərəcə torda göstərilmir. Ona görə 73-də oldu. A bəndi. Baxaq, hansı şərti işarələr doğru verilmişdir? Kolluqda bataqlıq verib, ona görə birincini götürməyəcəm. Baxın, seyrək meşə doğrudur, götürəcəm. Sonra dəmir yolu stansiyası, dəmir yolu və stansiyası bəli götürəcəm. Bu karxanadır, çay üzərində taxta körpüdür, ona görə götürməyəcəm. Yarğan deyil, bu şose yol və elektrik xətti, ona görə götürməyəcəm. Meyvə bağıdır, bəli götürəcəm. Düzgün cavab olacaq. Seyrək meşə, dəmir yolu və stansiyası və meyvə bağı olacaq. Seyrək meşə, dəmir yolu və meyvə bağı. Seyrək meşə, dəmir yolu və stansiyası və meyvə bağı. 74-də Y bəndi. Planda şərti işarələrə uyğun gələn coğrafi obyektlər 1 çəmənlik, 2 kolluq, 3 də üzümlükdür. 1 çəmənlik, 2 kolluq, 3 üzümlükdür. 75 D bəndidir.
Daha sonra məhəllənin planında istifadə olunan şərti işarələri müəyyən edin. 1 metal körpü, 2 çarxanadır, 76 A bəndi, 77-yə baxaq. Miqyassız, konturlu və xətti şərti işarələri uyğun gələn coğrafi obyektləri ardıcıllıqla göstərir. Miqyasıza aiddir. Əkin yeri konturludur, ona görə A bəndi olmaz. Telegüllər olar. Sonra konturlu göl konturludur. Okean cəryanı isə xəttidir. 77 olacaq B bəndi. Miqyassız, konturlu və xətti şərti işarələri uyğun gələn obyektlərin ardıcıllığını müəyyən edin. Miqyassıza uyğun gələcək məktəb 1. Daha sonra konturlara aid olacaq çəməni 3 və dövlət sərhədlərində xəttə uyğun gələcək 1, 3, 2 nədir? E bəndi. Planda miqyassız, xətti və konturlu şərti işarələr göstərilən obyektlərin müvafiq sırayla göstərildiyi bəndi göstərin. Miqyassızdır, dəmir yolu xəttidir. Ona görə birinci miqyassız, dəmir yolu xəttidir, miqyassız uyğun gəlmir, ona görə A səhvdir. Sonra tək ağac, bəli, tək ağac, tək kol, tək meyvə ağacı, yəni bu miqyassıza aiddir. Ona görə A-nı götürərəm. Daha sonra baxaq, əkin yeri xəttiyədir, konturluya aid, ona görə B səhvdir. Bulaq təbii ki, miqyassıza aiddir, su kəməri xəttiyə aiddir, üzümlük konturluya aiddir, 79 C bəndi. Baxaq. 80-də baxaq, deyir ki, sinif otağının plan tərtib edərkən olunan tərcih vasitələrindən deyir, kompasdan istifadə edərək, cəhətləri müəyyən etmək üçün, xəttkeşdən istifadə edərək, eyni uzunluğunu müəyyən etmək üçün, ruletkadan istifadə edərəm, planşetdən istifadə edərəm, yəni çəkdiyimiz obyektləri plana köçürmək üçün, amma nivlər isə nisbi hündürlüyü ölçmək üçün istifadə olunan alət, əsasən dağlar və təpələrdə istifadə olunur. Ona görə 80-də olacaq Y bəndi. Y bəndi. Ayrı-fata şəkildə plandan fərqli olaraq nəyə müəyyən etmək olmaz? Şəhər, kənd və çayın adını, bəli, planda şəhər və kəndin çayın adı yazılır, amma ayrı-fata şəkildə, yəni şəkil olduğu üçün, yəni biz orada bilmirik ki, yəni bu şəhərin adı nədir, bu obyektin adı nədir, yəni göstərilmir, sadəcə bir şəkildir. Ona görə 81-də uyğun olacaq A bəndi. Daha sonra baxaq, aşağıdakı bəndlərdən hansı verilmiş plana almaya aid deyil. Yəni qütb üsuluna aid olmayanı istəyir bizdən. Qütb usulu dəqiq plan alma üsulu olub, əvvəlcədən təyin olunmuş gedişi xətt üzrə aparılır. Qütb usulu planlanma, yəni dəqiq plan alma deyil, yəni gözəl plan alma üsuludur və əvvəlcədən təyin olunmuş xətt üzrə aparılma, yəni bir nöqtədən dayanılaraq aparılan plan alma növüdür. Ona görə düzgün cavabımız 82-də A bəndi olacaq. Digərləri isə qütb plan almaya uyğundur. Səhv ifadəni müəyyən edin. Planda miqyas göstərilir, şərti işarələr verilir, mütləq hündürlüyü verir, yerin əyilliyi nəzərə alınır. Xeyr, yerin əyilliyi nəzərə alınmır. 2 terazilər təsvir olunduğu üçün 83 oldu D bəndi. Və üfüqün cəhətlərini təyin etmək olur, bəli, təyin edilmək olur. Yuxarı hissə şimal, aşağı hissə cənubi göstərir planda. Sağ hissə şərqi, sol hissə isə qərbi göstərir. 83-də oldu D bəndi. Topoqrafi xəritələrdə kontur şərti işarələri təsvir olunur. Konturlu şərti işarə elektrik stansiyası bu miqyasıza aiddir, radio stansiya miqyasıza aiddir, qumluq, bataqlıq və şoranlıq təbii ki, bunlar topoqrafi xəritədə istifadə olunur. Düzgün cavabımız olacaq 84-də C bəndi. Gəldik C qrupu tapşırıqlarına. Qrafikdə hansı doğrudur? Baxın, qrafikdə burada bizdə uyğun gələcək D bəndi. Çünki miqyas böyüdükcə generalizasiya kiçilir. Ona görə də 60-da oldu, 85-də oldu D bəndi. 86-ya baxaq. 900 km/saat sürətlə 6 saat uçan təyyarənin getdiyi yol 1 bölünsün 20 milyon olan miqyaslı xəritədə neçə santimetr olar? Birinci biz təyyarənin getdiyi yolu tapaq. Bax, təyyarə nə qədər yol gedir? 900 kilometrə 1 saatda 900 km gedirsə 6 saatda nə qədər yol gedər? 9 vururam 6-ya, bu bizə verər 5400 km. Tapdım ki 6 saata 5400 km yol gedib. Daha sonra miqyasdan azad eləyərəm. 5 dənə 0 silərəm. Qalar nə? 1 cm 200 km və bizdən xəritədəki məsafəni istəyir.
xəritə məsafəni istəyirsə, həqiqi məsafəni bölərəm mən miqyasa, yəni 5400 bölərəm 200-ə, bu bizə verər 27 santimetri. 86 oldu A bəndi. 87-yə baxaq, miqyası 1 bölünsün. Nədir bu? 1 bölünsün 200.000 olan xəritədə iki məntəqə arasındakı məsafə 16 sm. Digər xəritədə isə 80 sm olarsa, ikinci xəritənin tərtib olunduğu miqyası tapın. Bu tür məsələləri yəni daha öncə işləmişdik. Yəni bilirik yəni hansı yolda işləməli olduğumuzu. Yəni təkrar məsələlərdir, yəni çətin deyil. Baxaq. Baxın bu vergülə qədər, yəni digər xəritəyə qədər bir məsələ kimi baxacağıq. Yəni dediyim kimi miqyasdan azad edirəm 1 cm-də 2 km-ə bərabər olar. Həqiqi məsafəni tapmaq istəyirsə, xəritədəki məsafə vurulsun miqyas, yəni 16 vurulsun 2. Həqiqi məsafə 32 km eləyər və ikinci xəritədə isə bu məsafə 80 cm-dir. Və bizdən ikinci xəritənin tərtib olunduğu miqyası istəyir. 32 km həqiqi məsafədir. 80 cm isə nədir? Xəritədəki məsafədir. Miqyası tapmaq istəyirsə, miqyas bərabərdir. Həqiqi məsafə bölünsün xəritədəki məsafə. Həqiqi məsafə bölünsün xəritədəki məsafə 32 bölünsün 80. Bu da bizə verər nəyi? 32 bölünsün 80. 400 metri verər. Yəni siz ya belə də hesablaya bilərsiniz. 32 kilometri metrə çevirib, yəni 80-də bölərək tapa bilərsiniz və yaxud da yəni 32-ni 80-ə böləndə 0,4 qalır, yəni 0,4 kilometrə bərabərdir. Yəni 1 santimetrdə 400 metr. 87 oldu Y bəndi. Davam eləyək. 88-ə baxırıq. Uzunluğu 200 km, eni isə 80 km olan meşə miqyası 1 bölünsün 4 milyon xəritə neçə santimetr yer tutar? Birinci, biz həqiqi sahəni tapmalıyıq. Yəni sahəni tapmaq istəyirsə, xəritədəki sahəni tapmaq istəyirsə, baxın, eni 200, uzunluğu 80-dir. Bu həqiqi sahənin, yəni real həddə olan ölçüdür. Yəni 200 vuraram mən 80-ə, taparam ki 16.000. 16.000 kilometr kvadrat tapdım ki, həqiqi sahəmizdə. Həqiqi sahəmiz 16.000 kilometr kvadrata bərabərdir. Meşə miqyası isə 1 bölünsün 4 milyona bərabərdir. 1 bölünsün 4 milyona bərabərdir. Miqyasdan azad eləyərəm, 5 dənə sıfır silərəm, yerdə qalar 1 cm-də 40 km. 40-ı da kvadrata yüksəldərəm, eləyərəm 1600. Və biz xəritədəki sahəni tapmaq istəyirsə, xəritədəki sahə bərabərdir. Həqiqi sahə bölünsün miqyasın kvadratı. Yəni onsuz da biz miqyası kvadrata yüksəltmişdik. Yəni 16.000 bölünsün 1600. Bu da bizə verər nəyi? 10-u. Tapdıq ki, xəritədə 10 cm kvadrat yer tutar. Tapdıq ki, 88 C bəndi. 89-a baxaq. Xəritədə Cəlilabad və Biləsuvar şəhərləri arasındakı məsafə 1,8 cm-dir. Həmin xəritədə Biləsuvar və Seylan şəhərləri arasındakı məsafə bundan 2 dəfə çoxdur. Biləsuvar və Seylan şəhərləri arasında olan həqiqi məsafə 54 km olduğunu bilərək xəritənin miqyasını tapın. Baxın, Cəlilabad və Biləsuvar arasında 1,8 cm məsafə. Biləsuvardan Seylana isə bundan 2 dəfə çoxdur. Bundan 2 dəfə çox deyirsə, 1,8-i mən vuraram 2-yə, 1,8-i vuraram 2-yə, taparam 3,6. Tapdım ki, Biləsuvar və Seylan şəhərləri arasındakı məsafə xəritədə 3,6 cm-ə bərabərdir. Həqiqi məsafə isə 54 km-dir. Miqyas istəyir bizdən. Bunu da sadə bir miqyas məsələsi kimi işləyəcəm. Yəni 54-ü böləcəm 3,6-ya. 54 bölünsün 3,6 bizə verəcək 15-i. 15-in də yanında 5 dənə 0 əlavə eləyəcəm. Bu bizə verəcək 89-da C bəndini. Çətin məsələdir, rahat məsələdir. 90-a baxaq, həqiqi sahəsi 225 km kvadrat olan gölün xəritədəki sahəsi 9 cm-dir. Xəritədə gölün şimali ilə cənubi arasındakı məsafə 18 cm olarsa, həqiqi məsafəni tapın. Eyni qayda bu nöqtəyə qədər məsələ kimi, nöqtədən sonrasına isə digər məsələ kimi baxacağım. Baxın, həqiqi sahəmiz 225 km kvadratdır. Həqiqi sahəsi isə xəritədə 9 cm kvadratdır.
Bizdən miqyas istəyir. Miqyasın kvadratı bərabərdir. Həqiqi sahə bölünsün. Xəritədəki sahə 225-i bölərəm mən 9-a. Bu bizə verər nə? 25-i. 25 də kvadratdan azad eləyərəm. Eləyər 5. Tapdıq ki 1 santimetrdə 5 kilometrə bərabərdir. Daha sonra aldığım cavab ikinci xəritəyə tətbiq edirəm. Deyir ki, ikinci xəritədə gölün şimalı ilə cənubu arasında məsafə 18 sm olarsa həqiqi məsafəni tapın. Tapdım miqyasım 1 santimetrdə 5 kilometrdir. Xəritədəki məsafə isə, yəni gölün şimalı ilə cənubu arasında 18 santimetrdir. Bizdən həqiqini soruşursa, 5-i vuraram 18-ə. Bu bizə verər nəyi? Bu bizə verəcək 90 kilometri. 90-da olacaq A bəndi. 91-ə baxaq. Həqiqi sahəsi 6480 km kvadrat olan batağın xəritədəki sahəsi 20 cm kvadratdır. Xəritədə batağın şərq ucqar nöqtəsi ilə qərb ucqar nöqtəsi arasındakı məsafə 8 cm olarsa, həqiqi uzunluğu tapın. Yəni bu da yuxarıdakı 90-cı məsələyə bənzəyir. Yəni eyni üsulla gedəcək. Baxın 6480 həqiqi məsafədir. Xəritədəki məsafəmiz 20 cm kvadratdır. Biz həqiqi gedir. Tapmaq istəyiriksə 6480-i bölərəm mən 6480-i bölərəm 20-yə. Bu bizə verər neçəni? Bu bizə verəcək 324-dür. 324-də kvadratdan azad eləyəndə 18 eləyəcək. Tapdıq ki, miqyasımız 1 santimetrdə 18 kilometrə bərabərdir və ikinci xəritədə batağın şərq ucqar nöqtəsi ilə qərb ucqar nöqtəsini arasındakı məsafəni bizdən istəyir. Xəritədə bu məsafə 8 santimetrə bərabərdir və həqiqi uzunluğu bizdən tapmağımız istəyir. Yəni 18 vurulsun 8, yəni həqiqi məsafəni tapmaq istəyirsə 18 vurulsun 8 eləyəcək bizdə 144 kilometr. Yəni nə oldu? Yəni miqyasımız bizdə 18, xəritədəki məsafəmiz isə 8 santimetrdir. Həqiqi məsafəni istəyirsə miqyas vurulsun xəritədəki məsafə, yəni 18 vurulsun 8 bizə verəcək 44-dür. Davam eləyək. 92-ci tapşırığa baxaq. Eyni ərazilərdə fərqli miqyaslardan xəritə sxemləri əsasən ikinci xəritənin tərtib olunduğu miqyası tapın. Eynidirsə, buradan aldığımız həqiqi məsafəni, baxın, bu ikinci xəritəyə tərtib edəcəyik. Yəni, baxın, birinci xəritədə bizdə, baxın, miqyas verib, bir də xəritədəki məsafə verib. Bizim həqiqi məsafəni istəyir. İkinci şey deyilsə, buradan aldığımız həqiqi məsafə olacaq, bir də olacaq nə? Xəritədəki məsafə bizdən miqyas istəyəcək. Yəni, ilk öncə birinci, hər şey normaldır. Aha, yəni, ilk öncə birinci xəritənin həqiqi məsafəsini tapaq. Həqiqi məsafəni tapan zaman birinci miqyasımızı oxuyub 12.500.000 1 bölünsün 12.500.000-dür. Gəlin birinci bunu ədədi miqyasdan izahi miqyasa çevirək. Sonundan 4 dənə sıfır silirəm. Daha sonra isə yəni miqyasını azad edən zaman 5 dənə yəni rəqəm ötürməli idi. Yəni sıfırlar bilirik ki, riyaziyyatda onluq kəsirlərdə heç bir əhəmiyyət daşımır. Yəni əvvəldə gələn sıfırlar, sonra gələn sıfırlar heç bir əhəmiyyət daşımır. Amma 5 özü müstəqil bir rəqəm olduğu üçün, yəni nə isə ifadə elədiyi üçün 5-dən sonra vergül atacaq. Olacaq 12,5. Yəni 1 santimetrdə 12,5 kilometr, 1 santimetrə 12,5 kilometr uyğun gələcək. Tapdıq ki, miqyasımız 1 santimetrdə 12,5 kilometrdir. Xəritədəki məsafəmiz 6,4 kilometrdir. Bizdən həqiqi məsafəni istəyir. Həqiqi məsafə tapan zamanda xəritədəki məsafə vuracam miqyasa, yəni 6,4-dür. Vuracam 12,5-ə. Bu bizə verəcək nəyi? 80-dir. Tapdıq ki, birinci xəritədə həqiqi məsafəm 80-dir. Eyni olduğu üçün bunu ikinci xəritədə tətbiq edəcəm. İkinci xəritəmizdə də olacaq həqiqi məsafəmiz 80 kilometr. Və xəritədəki məsafəmiz A və B məntəqələr arasındakı məsafəmiz 4 santimetrdir. Yəni 4 santimetr olduğunu bilərək, yəni 80-i mən, baxın, həqiqi məsafəmiz 80-dir, xəritədəki məsafəmiz nədir? 4-dür. Bizdən miqyas istəyir. Miqyas tapan zamanda, yəni həqiqi məsafəni böləcəm mən xəritədəki məsafəyə. 80 bölünsün 4. Bu da bizə verəcək neçəni? 20-ni. 20-ni də sonunda 5 dənə sıfır əlavə edəcəm. Bu da bizə verəcək A bəndini 1 bölünsün 2 milyonu. Eyni qaydada baxın 93 də ona oxşardır. Burada sadəcə sahə ilə verib. Gəlin baxaq.
Baxın burada sahəsini verib, xəritəlik sahəsini verib 16 sm kvadrat və miqyasımız 1/700.000-dir. Bizdən birinci xəritə həqiqi sahəni istəyir. Həqiqi sahəni tapan zaman həqiqi sahə bərabərdir. Yəni xəritəlik sahə, yəni 16 vurulsun, miqyasın kvadratı, yəni 7-nin kvadratı 49. 16 vurulsun 49. Bu bizə verəcək nəyi? Verəcək bizə 784-dür. Tapdıq ki, həqiqi sahəmiz 784-dür. Bunu tətbiq edəcəm ikinci xəritəyə. İkinci xəritəmizdə baxıram ki, həqiqi sahəmiz 784, xəritəlik sahəmiz 4 sm. Bizdən miqyas istəyir. Miqyası tapan zaman miqyasın kvadratı bərabərdir. Həqiqi sahə 784 bölünsün nə 4. 784-ü mən 4-ə bölsəm, bu bizə verəcək 196-nı. 196-nı da kvadratdan azad eləsəm, bu bizə verəcək nəyi? 14-dür. Yəni 14-ün də yanında 14-ün yanında da 5 dənə sıfır əlavə eləsək, bu bizə verəcək 1.400.000. Yəni 1 bölünsün 1.400.000 D bəndini verəcək. 93 oldu D bəndi. Daha sonra həqiqi sahəsi 324 kilometr kvadrat olan çay plantasiyası sahəsi xəritədə 9 sm kvadrat göstərilib. Çay plantasiyası sahəsi 50% artırılarsa, həmin xəritədə olan sahəsi nə qədər olar? Baxın, burada bizdə xəritədəki sahəni soruşduğu üçün, yəni mən bunu rahat bir üsulla həll edəcəm. 9-u mən çıxardacağam bir kənara, 9. Və 9 sm əvvəl 9 sm kvadrat nə qədər olub əvvəl? 100% olub da, düzdür. Bizdən deyir ki, 50% artırılsın. 50% artırılanda bu olacaq nə? 150%. 150%. İndi sadə bir tənasıbla həll edəcəm. X bərabərdir. Baxın, 100%-dir də, 9 100% idisə 150 x%-dir. 9 vurulsun 150 bölünsün nə? 100. Bu da bizə verəcək 13,5 sm kvadratı. Yəni 94'də oldu nə? D bəndi. Yəni bu cür tapmağınız daha rahatdır. Bir də uzun uzadı məsələ eləməyinizə ehtiyac yoxdur. %95'ə baxaq. Birinci xəritədə 16 sm kvadrat sahə, ikinci xəritədə 4 sm kvadrat göstərildi. Təqribən ikinci xəritə haqqında hansı fikir doğrudur? Baxa, birinci xəritə 16 sm-lik, ikinci xəritə isə 4 sm-lik göstərib, xəritə haqqında hansı fikir söyləmək doğrudur. Gəlin baxaq. Miqyas ikinci xəritə haqqında nə demək doğrudur? Miqyas 2 dəfə kiçilib, bəli, 2 dəfə kiçilib. Yəni bunları kvadratdan, yəni miqyası çevirən zaman bunları kvadratdan azad edəndə 4, baxın burada 4, burada da 2 qalacaq. Yəni həqiqətən görürük ki, miqyas 2 dəfə kiçilib, yəni 95'də olacaq A bəndi. Davam eləyək. 96'ya bax. Xəritə sxemində göstərilən həqiqi sahəsi 256 km kvadrat olan, xəritədəki sahəsi 4 sm kvadrat olan, buna əsas AB nöqtələri arasındakı məsafə 2,5 sm uyğun gəlir. Yəni həqiqi sahəni hesablayın. Həqiqi sahəni soruşur bizdə. Yəni həqiqi sahədə həqiqi məsafəni soruşur burada bizdə. Baxın, burada bizdə birincidə sahə ilə verdiyi üçün bizdə birinci miqyası tapmalıyıq. Yəni 256, bir də 4. 256 həqiqi sahəmiz 4 sm isə xəritəlik sahəmizdir. Miqyasın kvadratı bərabərdir. Yəni həqiqi sahə 256 bölünsün nə? 4. Bu bizə verəcək 256-nı 4-ə böləndə bu bizə verəcək nəyi? 64-dür. 64-də kvadratdan azad eləyəndə bu bizə verəcək 8-i. Tapdıq ki, miqyasımız 8-dir. 1 sm-də 8 km-ə bərabərdir. Və deyir ki, AB nöqtə arasındakı məsafə xəritədə 2,5 sm uyğun gəldiyi halda həqiqi məsafəni hesablayın. Tapdıq ki, miqyasımız 8, xəritədəki məsafəmiz 2,5. 8 vurulsa 2,5, bu da bizə verəcək 20 km. Tapdıq ki, 96-da C bəndi. Məhəllənin planında istifadə olunan şərt işarələri müəyyən edin. 1-də metal körpü, 2-də karxana, 3-də şoseyel, 4-də dəmir yolu olacaq. Düzgün cavabımız elə A bəndi olacaq. Həqiqi sahəsi 544 kvadrat kilometr olan düzənliyin xəritəlik sahəsi 34 sm kvadratdır. Düzənliyin qərb ilə şərq arasındakı xəritədəki məsafə 8,5 sm olarsa, həqiqi məsafəni müəyyən edin. Eyni qaydada miqyasın kvadratı bərabərdir. Həqiqi sahə, yəni 544 bölünsün, xəritədəki sahə, yəni 34. 544-ü 34-də bölərəm. Bu bizə verər nəyi? 16-nı. 16-da kvadratdan azad eləyəndə bu bizə verəcək 4-ü. Tapdıq ki, miqyasımız 1 sm-də 4 km-ə bərabərdir. Və bizə deyir ki, düzənliyin qərbi ilə şərq arasındakı məsafəni soruşur. Yəni
Miqyasımız var 4 sm 1 kilometrdə 1 kilometr 1 sm 4 kilometr və xəritədəki məsafəmiz 8,5 sm 8,5 sm-dir. Həqiqi məsafəni tapan zaman, yəni miqyas vurulsun xəritədəki məsafə, yəni 4 vurulsun 8,5. Bu bizə verəcək nəyi? 34 kilometri. 98 oldu Y bəndi. Doğru olmayan şərti işarəni müəyyən edin. Baxın, doğru olmayan bizdən istəyir. Baxın, A-da kolluğun şərti işarəsi qabağında kolluq yazıb. A doğru olduğu üçün onu götürməyəcəm. B-də də seyrək meşənin şərti işarəsi qabağında seyrək meşə yazıb. Bəli, doğrudur. C-də deyir ki, meyvə bağı şərt işarəsi ilə meyvə bağına uyğun gəlir. Ona görə C-də doğrudur. Üzümlüyə baxıram. Üzümlük və qabağında ilə üzümlük yazıb. D-də doğrudur. Amma bu dəmir yolunun Y-də isə dəmir yolu və dəmir yolu stansiyasının işarəsidir. Amma bu şose yolu göstərir. Ona görə Y bəndi nədir? Şərti işarə bir-birinə uyğun gəlmir. Ona görə düzgün cavab olacaq Y bəndi. 100-ə baxaq. Fərqli və oxşar cəhətləri Euler-Venn diaqramının köməyi ilə müqayisə edin. Xətti şərti işarələr, konturlu şərti işarələr həm fərqli, həm də oxşar məlumatları bizdən qruplaşdırmağımızı istəyir. Bu şərti işarələrlə obyektin yalnız uzunluğunu müəyyən etmək mümkündür. Bu təbii ki, xəttəyə aiddir. 1-ə gedəcək 1. Mərhələnin planında obyektlərin təsviri üçün istifadə olunur. Bəli, hər ikisi obyektlərin təsviri üçün istifadə olunur. Həm xətti, həm konturlu. 3-ə gedəcək 2. Sonra 3-ə baxır. Zolaq şəklində uzanan obyektlər təsvir edilir. Bəli, zolaq şəklində uzanan çaydır, sonra cəryandır, küləyin istiqamətidir. Daha sonra karxanadır, yoldur, dəmir yoldur. Yəni bunlar zolaq şəklində uzanır. 1-ə gedəcək 3. Bataqlıq və meyvə bağları və meşələr təsvir olunur. Bu təbii ki, konturlara olacaq. 2-yə də gedəcək 4. Aid oldu 1-ə 1, 3, 2-yə 4, 2-yə 2. 100-də olacaq C bəndi. 101-ə baxaq. Coğrafi obyektlərdən hansılar şərti işarələr doğru verilməmişdir? Baxın, meyvə bağı doğru verilib, kolluq doğru verilib, ona görə götürmürəm. Çəmənlik yanlış verilib, ona görə götürəcəm. Sonra bataqlıq doğru verilib, ona görə götürməyəcəm. Qumluq səhv verilib, götürəcəm. Və seyrək meşə səhv verilib, götürəcəm. Yəni çəmənlik, qumluq və seyrək meşə. Düzgün cavabımız olacaq nə? D bəndi. Davam elə 102. Məşqçilər əraziyə ekskursiyaya çıxdılar. Onlar birinci kolluqdan keçdilər, daha sonra meyvə bağından, daha sonra isə geniş düzənliyə çıxdılar. Yəni kolluq, meyvə bağı, düzənlik. Kolluq, meyvə bağı, çəmənlik. Düzgün cavabımız olacaq 102-də Y bəndi. Baxaq, cədvəldə 5 ölkənin sahəsi verilmişdir. Bu ölkələrdə xəritə ayrı-ayrılıqda ölçüləri 20-nin 50 sm kağızda təsvir edilərsə, hansı ölkə xəritə miqyası daha böyük olduğunu müəyyən edin. Yəni 20-nin 50-yə kağızda hansı ölkənin təsviri daha müsəvvəl olar, miqyası böyük olar. Təbii ki, yəni miqyas kiçilmə dərəcəsi az olsun da. Ona görə ən kiçiyi götürəcək. Yəni burada ən kiçiyi də Niderlanda uyğun gəlir. 41,5 1000 kvadrat kilometrə uyğun gəlir. Ona görə də düzgün cavabımız olacaq 103-də nə? B bəndi. Sonra baxaq, səyyah yolun 4də 3 hissəsini təyyarə ilə, qalan hissəsini isə 150 km avtomobillə getmişdir. Səyyahın təyyarə ilə getdiyi yolu 1/6 milyon olarsa xəritədə 1/6 milyon miqyaslı xəritədə neçə santimetr olar? Xəritədəki məsafəni istəyir. Yəni səyyahın getdiyi yolu tapaq. Səyyah 4də 3-ünü nə ilə gedib? 4də 3-ünü gedib təyyarə ilə, 4də 1-ni isə avtomobil yoluna gedib. Bizdə təyyarədən getdiyi yol soruşduğu üçün 150 mən vuraram 3-ə, taparam ki 450 km. Səyyah ümumilikdə 600 km yol gedib. Tapdım ki, səyyah təyyarə ilə 450 km yol gedib. Daha sonra isə 1/6 milyon miqyaslı xəritə neçə santimetr olar? Yəni miqyasdan zad edən zaman 1 santimetrdə 60 km qalacaq. Yəni 450-ni mən böləcəm 60-a, tapacaq xəritədəki məsafəni. Bu da bizə verəcək nə? 7,5 cm. 104 oldu nə? C bəndi. Burada da yəni 105-də də 103-ün tam əksi formada verib. Məsələn, cədvəldə 5 ölkənin sahəsi verilmişdir. Bu ölkələrin xəritədə ayrı-ayrılıqda ölçüləri 40-ın 80-ə kağızda təsvir edilərsə, hansı ölkənin xəritə miqyası daha kiçik olduğunu müəyyən edin. Hansının kiçik olduğunu deyirsə, sahə isə ən böyük ölkəni biz götürəcəyik, yəni İspaniyanı götürəcəyik. 506 1000 kvadrat kilometr olan ölkəni götürəcəyik, yəni İspaniya.
Düzgün cavabımız olacaq 105-də Y bəndi. Daha sonra 106-ya baxaq. Cədvəldə rəqəmlərlə ifadə olunan 5 fərqli avtomobil yolunun xəritədəki həqiqi uzunluqları verilmişdir. Buna əsasən hansı avtomobil göstəricilərin miqyasının daha böyük olduğunu müəyyən edin. Yəni ən kiçik, rəqəm olaraq ən kiçik miqyası götürəcəyik. Ona görə də məsəl üçün 80-ə bölərəm 800-ü bölərəm 20-yə, bu bizə verər 40-ı. Daha sonra 600-ü bölərəm 4-ə, bu bizə verər neçəni? 150-ni. Sonra 150-ni bölərəm 10-a, bu bizə verər 150-ni bölərəm 15-ə, bu bizə verər 10-u. 400-ü bölərəm 2-yə, bu bizə verər 200-ü. Və 75-i 3-ə bölərəm, bu bizə verər 15-i. Bizdən ən kiçiyi istədiyinə görə, yəni ən böyük istədiyinə görə ən balacanı götürəcəm. Rəqəm az olan təbii ki, burada 10 olacaq. Yəni 3-cü olacaq. 106 olacaq. Nə? C bəndi. Davam eləyək. Verilmiş şəkildə göstərilən ərazinin həqiqi sahəsini müəyyən edin. Bax, xəritədəki sahəsi 30 cm², miqyasımız isə 1 cm-də 15 km-ə bərabərdir. Miqyası hardan tapın? Baxın, bu sıfadan əvvələ baxaraq, bir daha kəmiyyətinə baxaraq müəyyən elədim, xətti miqyas şəklində verib. Amma bizdə sahə ilə istədiyinə görə həqiqi sahə bərabərdir. Xəritədəki sahə olsun miqyasın kvadratı. Bizdə 15-i kvadratı yüksəldi. Vuracağıq nəyə? 30-a. 15-in kvadratı 225 eləyəcək. Onu da 30-a vuranda eləyəcək bu bizdə 6750 km². Yəni 107 oldu A bəndi. Davam eləyək. 108 uyğunluq gözlənilmişdir. Yəni doğru gələnləri bizdən istəyir. Baxaq. Ədədi miqyas, xətti miqyas. Gəlin azad eləyək. 8,5 km. Bəli, 1 doğrudur. 1-i götürərəm. Sonra baxaq, burada nədir? 1, 2, 3, 4, 4. 1, 2, 3, 4. 4 dənə standart 0 bilir ki, 100 ilə 900 metr arasındakı rəqəmlərə uyğun gəlir. Ona görə bu 300 metr, bəli, bu doğrudur. 2 doğrudur. 2-ni də götürərəm. 1, 2. Daha sonra baxaq, 3-ə baxaq. 3 rəqəmi silsək, baxın, 1, 2, 3, 4, 5. Baxın, 1 santimetrdə 660 km uyğun gəlir. Amma bizdə 66 km verib, 3 uyğun deyil. Sonra baxaq görək, bu 4 dənədir. Baxaq, 4-də də 1, 2, 3, 4. 4. 1 santimetrdə 200 metrə uyğun gəlir. Bəli, 4 də doğrudur. 4 də götürərik. Düzgün cavabımız olacaq. Elə 1, 2, 4. A bəndi. 108 oldu. A bəndi. Digərlər də elə uyğun gəlməyəcək. Gəlin baxaq istəyirsiniz. Baxın, burada 1, 2, 3, 3. Bizdən neçə 23 metr verib. 23 metr. 3. Buradan 4 atırsam. Baxın, fikir versə 23 metrə uyğun gəlmir. Təxminən hardasa 230 metrə uyğun gələcək. Ona görə, yəni 5 də səhvdir. Gəlin baxaq görək, 6-ya baxaq. 1, 2, 3, 4, 5. 1 santimetrdə 70 km uyğun gələcək. Burada yazıb 700. Ona görə 6-da səhvdir. Düzgün cavabımız 1, 2, 4. A bəndi. Daşkəsən və Gəncə şəhərləri arasındakı məsafə, Salyan və Neftçala şəhərləri arasındakı məsafə təqribən 40 km təşkil edir. Bu məsafə Daşkəsən və Gəncə şəhərləri arasındakı ərazinin təsviri birinci xəritədə 4 cm, Salyan və Neftçala şəhərləri arasındakı məsafə ikinci xəritədə 8 cm bərabərdir. Buna əsasən doğru fikri müəyyən edin. Gəlin miqyasını müəyyən eləyək. Birinci xəritədə 4 cm verir. 40-ı 4-ə böləndə 10 eləyəcək. Tapdım ki, birinci xəritənin miqyası 1 cm-dən 10 km-dir. İkinci xəritə isə 1 cm-də 5 km-dir. Və bizdə deyir ki, birinci xəritədə generalizasiya daha kiçik. Birinci xəritədə generalizasiya daha kiçikdir. Bəli, birinci xəritədə generalizasiya həqiqətən də daha kiçikdir. Yəni ona görə birinci xəritənin miqyası elə bir ikinci xəritənin miqyasından daha böyükdür. Ona görə 109-da olacaq, elə A bəndi. Davam edirik. 110-a baxaq. Həqiqi sahəsi 100 kvadrat kilometr olan batağın xəritədəki sahəsi 4 cm²-dır. Xətti miqyası müəyyən edin. Biz miqyası soruşur. Miqyasının kvadratı bərabərdir. Həqiqi sahəyə 100 bölünsün, 100 kvadrat kilometr bölünsün. Xəritədəki sahə, yəni 4 cm². 100-ü 4-ə böləndə eləyəcək 25. 25 də kvadratdan azad edəndə eləyəcək 5.
Yəni 1 santimetrdə 5 kilometr kvadrata bərabər 1 santimetrdə 5 kilometrə bərabər olacaq. 110 da olacaq A bəndi. Görək qayd gedirmi? Bəli gedir. Biz 11-ə baxaq. Şəmkir və Tovuz şəhərləri arasındakı məsafə Lənkəran və Masal şəhərləri arasındakı məsafə təqribən 40 kilometrə bərabərdir. Bu məsafə Şəmkir və Tovuz şəhərləri arasındakı ərazini təsvir edən birinci xəritə 16 sm, Lənkəran və Masal şəhərində isə 10 sm bərabərdir ikinci xəritədə. Və doğru fikirlər soruşur. Bizdə miqyası birinci təyin eləyək. 40-ı 16-ya bölündə 2,5. Birinci xəritə 2,5. İkinci xəritəmiz isə eləyəcək 4. Daha sonra baxaq. Hər iki xəritənin kiçilmə dərəcəsi eynidir. Xeyr, hər iki xəritənin kiçilmə dərəcəsi eyni deyil. İkinci xəritənin miqyası daha böyükdür. İkinci xəritənin miqyası daha kiçikdir. Ona görə səhvdir. Xəritədə obyektlər daha müsəvvəl təsvir olunur. İkinci xəritə obyektlər daha müsəvvəl təsvir olunur. Yanlışdır. İkinci xəritənin generalizasiya daha böyükdür. Bəli. İkinci xəritə həqiqətən də generalizasiya daha böyük olduğu üçün 111 olacaq D bəndi. Birinci xəritənin miqyası daha kiçikdir, yanlışdır. Davam eləyək. Konturlu şərti işarələr, xətti şərti işarələrdən fərqləndirən əlamət həm planda, həm xəritədə istifadə olunurlar. Bəli, hər ikisi həm planda, həm xəritədə istifadə olunurlar. Yəni, topoqrafik xəritələrdə konturlu şərti işarələrdən istifadə olunur. Məsələn, quruntuların göstərmək üçün, bataqlığı göstərmək üçün, qumluğu göstərmək üçün istifadə olunur. Həmçinin xətti şərti işarələrdə ərazidə keçən çaydır, sonra cəryandır, küləyin istiqamətdir, yəni göstərilir. Ona görə A oxşar deyil. Daha sonra təsvir etdiyi coğrafi obyektlər, kartoqrafik təsvirlər, sahələrini hesablamaq mümkündür. Təsvir etdi, yəni biz bilirik ki, konturlu şərti işarələrin başqadır, yəni sahəvi şərti işarələrdir. Ona görə də yəni biz planda həmin ərazinin həmin şərti işarələrin köməyi ilə verilmiş ərazinin verilmiş obyektin sahəsini hesablaya bilərik konturlu şərti işarə ilə. 112 olacaq B bəndi. Kartoqrafik təsvirlərdə yalnız coğrafi obyektlərin yerini müəyyən etmək mümkündür. Bu əslində bu miqyassıza aiddir, yəni miqyassız şərti işarələrin tərifinə aiddir. Yəni nə xəttliyə, nə də konturluya aiddir. Bu onu görəcəyini də götürmürəm. Yalnız məhəllənin tərtibində istifadə olunur. Yalnız məhəllənin tərtibində deyil. Həm xəritədə, həm də planda istifadə olunur. Ona görə D bəndi avtomatik olaraq səhvdir. Yalnız topoqrafik xəritələrin tərtibində istifadə olunur. Təbii ki, konturlu şərti işarələr və xətti şərti işarələr həm planda, həm də nədə istifadə olunur? Həm planda, həm də topoqrafik xəttlərdə istifadə olunur. Görə Y bəndə səhvdir. Açıq tipli test tapşırıqlarına gəldi. Məhəllənin planında miqyaslı şərti işarələr dəmir yolu xəttidir, getdi. Su dəyirmanı bəli, miqyassızdır götürürəm. Telegüllə miqyassızdır götürürəm. Qırılmış meşə kontrollu götürmürəm. Əkin yeri kontrollu götürürəm. Tək yol. Baxın, burada bizim istisnamız var. Tək yol özü miqyassıza aiddir, amma kolluq özü kontrollu şərti işarəyə aiddir. Burada tək yol nəyə aid olacaq? Miqyassıza aid olacaq. Olacaq burada nə? 6. 3, 5, 6 bizim doğru variantımız, düzgün cavabımız olacaq. Davam ilə uyğunluğu müəyyən edin. Konturlu şərti işarələr, miqyaslı şərti işarələr və xətti şərti işarələr. Kontur şərti işarələri meşə, abidə, suvarma kanalı. Baxın, abidə burada miqyaslı aid olduğu üçün, həmçinin suvarma kanalında xətti aid olduğu üçün burada heç birinə uyğun gəlməyəcək. Meşədə özü kontrolu aid olduğu üçün A heç birinə getməyəcək. Daha sonra meyvə bağı, çay plantasiyaları, göl. Təbii ki, bu kontroluya aid olacaq. 1-ə gedəcək B. Miqyaslı şərti işarələri görək, davam eləyək. Su quyusu, bulaq, məşqdə təbii ki, bu gedəcək miqyasıza. 2-ə gedəcək C. Körpü, telegüllə, yel dəyirmanında bu gedəcək miqyasıza. 2-ə gedəcək D. Sonra dövlət sərhədləri, çay boyu kəmərlərdə gedəcək nəyə? Xətti şərti işarələr. 3-ə gedəcək Y. 1-ə gedəcək B. 2-ə gedəcək C-dir. 3-ə gedəcək Y. Düzgün cavabımız oldu. 1-ə B, 2-yə C-dir, 3-ə Y. 115-ə baxaq. 115-də həqiqi sahəsi 2925 kvadrat kilometr olan gölün miqyası 1 bölünsün 500 min xəritədə neçə santimetr olar? Gəlin tapaq. Həqiqi xəritəyə sahəni soruşursa, yəni həqiqi sahə bölünsün miqyasın kvadratı, yəni 5 kvadrat 15 milyondur. 15-i kvadrat hissədə deməkdir 225. 2925-də böləcəm
225'e. Bu bizə verəcək nəyi? 13'ü tapdım ki, 115'də nədir? 13 santimetr kvadrat olacaq. Daha sonra 16'ya baxaq. Planda A və B məntəqələr arasındakı məsafə 25 santimetrdir. Planın miqyası 1/10.000 olduğunu bilərək məntəqələr arasındakı həqiqi məsafə neçə kilometr olduğunu hesablayın. Sadə bir məsələdir. Yəni 10.000 bizdə 100 metrə bərabərdir. Yəni 100 metrə bərabərdirsə 25'e vuracağım bizə. Bu bizə verəcək 2500 metri. Kilometrini istədiyi üçün 2500'ü də böləcəm 1000'ə, eləyəcək 2,5 kilometr. 116 elədi 2,5 kilometr. Planda xətti şərti 117 planda xətti şərti işarələrin təsvir olan obyektləri meşə kontrolü getdi. Telegüllər miqyaslı getdi. Su kanalı xətti də bəli olar 5'i götürərəm. Meyvə bağı kontrolü olmaz. Şose yolu olar və çay da olar. Yəni şose yolu, su kanalı və çay. Bunlar xəttiyə aiddir. 4, 5, 6. Uyğunluğu müəyyən edin. Kontrollu şərt işarə, miqyaslı şərt işarə, xətti şərt işarə. Baxın, kontrolluya gedəcək. Baxın, bir A-da qırılmış meşədir. Gedəcək bu kontrolluya. B-də baxın, şose yolu və elektrik xəttidir. Bu gedəcək xəttiyə. 3'ə gedəcək B. C-də görürsünüz çay üzərində metal körpü. Bu gedəcək nəyə? Miqyaslı şərt işarəyə. 2'ye 7 C. Sonra baxın burada nədir? Üzümlükdür. Üzümlük gedəcək kontrolluya. 1'ə gedəcək D. Sonra tək yol isə demişdik ki, tək yol özü miqyaslıya aiddir. Bu da gedəcək miqyaslıya. 1'ə getdi A, D, 2'ye getdi C, 3'ə getdi B. 119'a baxaq. Həqiqi sahəsi 2500 kvadrat kilometr olan meşənin sahəsi xəritədə 25 milyon 1/25 milyon miqyaslı xəritədə neçə santimetr olar? Xəritəlik sahəni soruşursa, yəni həqiqi sahə bölünsün miqyasın kvadratı. Yəni 2500 bölünsün 25'in kvadratı, yəni 625. 2500 bölənəm mən 625'ə. Bu bizə verəcək 4 santimetr kvadratı. Tapdıq ki, burada 4 santimetr kvadratdır. Yəni 2500'ü böldüm 25'in kvadratına. O da bizə verəcək 4 santimetr kvadrat. Topoqrafik xəritələrdə qurun işarələrin göstərildiyi coğrafi obyekti seçin. Baxın, qumluq, bəli götürərəm. Daha sonra meşə olmaz. Qaz şəməri xətti də olmaz. Su kanalı xətti də olmaz. Bataqlığı götürərəm və şoranlığı da götürərəm. Yəni olacaq nə? 1, 5, 6. Davam eləyək. 121'ə baxaq. İki dəniz limanı arasındakı məsafə 17 milyon miqyaslı 1/17 milyon miqyaslı xəritədə 13 santimetr olduğunu nəzərə alsa, həqiqi məsafə neçə kilometr olduğunu hesablayın. Miqyasdan azad edən zaman 1 santimetrdə 170 kilometr olacaq miqyasımız və xəritədəki məsafəmiz də 13 santimetr. Həqiqi məsafəni tapmaq istəyiriksə, xəritədəki məsafə, yəni 13 vurulsun, miqyas, yəni 170, yəni 13'ü 170'ə vuraram. Bu bizə verər nəyi? Verər 2210 kilometri. Tapdıq 221'də 2210 kilometrdir. 122'ə baxaq. Miqyası 1 bölünsün. Bu neçədir? Miqyası 1 bölünsün 10 milyon olan xəritədə iki məntəqə arasındakı məsafə 8 santimetrdir. Digər xəritədə həm məsafə 20 santimetrdir. İkinci xəritədə 1 santimetr səthində neçə kilometr uyğun gələr? Birinci xəritədə 1 santimetr yer səthində neçə kilometr uyğun gələr? Gəlin baxaq. Burada miqyas istəyir bizdən. İkinci xəritədə miqyas istəyir. Gəlin baxaq. Miqyasımız burada 1 santimetrdə 10 kilometrə bərabər olacaq. Və bizdə də xəritəlik sahə 8 santimetrdir. Yəni onu vuracam 8'də tapacam. Yəni 80 kilometr. Həqiqi məsafəmiz 80 kilometrdir. Tapdım ki, birinci xəritədə həqiqi məsafəmiz 80 kilometrdir. Bunu ikinci xəritəyə tətbiq eləyəcəm. İkinci xəritədə həqiqi məsafəmiz 80 kilometr, xəritədəki məsafəmiz 20 santimetrdir. Yəni 80'i böləcəm 20'yə. Bu bizə verəcək 1 santimetrdə 4 kilometr. Miqyasımız 1 santimetrdə 4 kilometrə bərabərdir. Daha sonra davam eləyək. Planda kontrollu şərti işarələri təsvir olunan obyektləri seçin. Baxın, meşə kontrolludur götürərəm. Meyvə bağı kontrolludur götürərəm. Telegüllə miqyassızdır götürmərəm. Cığır xəttidir götürmərəm. Suvarma kanalı xəttidir götürmərəm. Üzümlük isə kontrolludur götürərəm. 1, 2, 6. 23, 1, 2, 6.
Həqiqi sahəsi 144 kvadrat kilometr olan meşənin xəritədəki sahəsi 4 sm-dir. Bu xəritədə 1 sm neçə kilometr uyğun gəldiyi hesablayın. Yəni miqyasın qiymətini bizdən istəyir. Gəlin tapaq. Miqyası istəyirsə bizdə miqyasın kvadratı bərabərdir. Həqiqi sahə bölünsün xəritədəki sahə 144-ü bölərəm 4-ə. Bu bizə verər nəyi? 36. 36 kvadratdan azad eləyərəm. Bu bizə verər 6-nı. Tapdım ki 124-də 1 sm-də 6 kilometrə bərabərdir. 125-ə bax, həqiqi sahəsi 6480 kilometr kvadrat olan meşənin xəritədəki sahəsi 20 sm kvadratdır. Meşədəki A və B nöqtələri arasındakı məsafə 6 sm olarsa, bu məsafənin həqiqi uzunluğu neçə kilometr olduğunu tapaq. Eyni qaydada gəlin birinci miqyası tapaq. 6480-i bölərəm. 6480 bölünsün 20. Bu bizə verər nəyi? 324-dür. 324-də səhvimiz 18-in kvadratı olmalıdır. Bəli, 18-in kvadratıdır. Daha sonra isə deyir ki, A və B məntəqələri arasındakı məsafə 6 sm olsa, həqiqi məsafəni tapın. Miqyasımız 18, xəritədəki məsafəmiz isə 6. Həqiqi məsafəni istəyir. Yəni 18 vurulsun 6. Bu bizə verər nəyi? 108 kilometri. Tapdıq ki, 125-də 108 kilometrdir. Planda K və L məntəqələri arasındakı məsafə 9 sm. Planın miqyası 1 bölünsün 8000 olduğunu bilərək bu məntəqələr arasındakı həqiqi məsafə neçə metr olduğunu hesablayın. Baxın, sonunda standart 3 dənə sıfır varsa, bu 10 ilə 90 metr aralığında olan rəqəmlərə uyğun gələcək. Bu da fikir verirsiniz, yəni 80 metrə uyğun gələcək. Yəni 1 sm-də 80 metrə uyğundur. Və xəritədəki məsafəmiz isə 9 sm-dir. Yəni 9 vurulsun 8, 80 daha doğrusu. Bu bizə verəcək 720 metri. Tapdıq ki, 126-da 720 metrdir. 127-yə bax, həqiqi sahəsi 245 km kvadrat olan meşənin xəritədəki sahəsi 5 sm kvadratdır. Bu xəritə 1 sm-ə neçə kilometr uyğun gəldiyini hesablayır. Yəni bizdən miqyası soruşur. Eyni qaydada miqyasın kvadratı bərabərdir. Həqiqi sahə bölünsün xəritədəki sahə, yəni 245 bölünsün 5. 245 bölünsün 5. Bu bizə verəcək 49-u. 49 da kvadratdan azad eləyəcəm. Bizə verəcək nəyə? 7-ni. Tapdım ki, 127-də 1 sm-də 7 kilometrə uyğun gəlir. Gölün həqiqi sahəsi 12000 km kvadratdır. Miqyası 1 bölünsün nədir bu? 4 milyon olduğu nəzərə alaq. Gölün xəritədəki sahəsini hesablayın. Baxın, həqiqi sahəmiz 12000 kvadrat kilometrdir. Miqyasımız isə 4 milyondur. Gəlin miqyası birinci azad eləyək. Azad eləyən zaman yerdə qalacaq 1 sm-də 40 km və bizdə sahə hesabı üçün 40 kvadrat hesablayacaq. Yəni bu bizə verəcək 1600 km kvadrat və 12000-i böləcəm mən nəyə? 1600-ə. 12000 bölünsün 1600. Bu bizə verəcək nəyə? 7,5 cm kvadratı verəcək. Tapdıq ki, xəritəmizdəki məsafə 7,5 cm kvadratdır. 28 oldu 7,5 cm kvadrat. 29-a baxaq. Miqyası 1 bölünsün 4.500.000 olan xəritədə gölün şimali local nöqtəsi arasındakı məsafə 6 sm olsa həqiqi uzunluq tapın. Miqyasdan azad edən zaman 4,5 km qalacaq. 1 sm 4,5 və xəritədəki məsafəmiz 6 sm-dir. Biz bilirik ki, həqiqi məsafəni tapan zaman, yəni miqyas vurulsun xəritədəki məsafə 4,5 vurulsun 6. Bu bizə verəcək nəyi? 27 kilometri. 129 oldu 27 kilometri. 130-a bax, həqiqi sahəsi 2940 km kvadrat olan gölün xəritədəki sahəsi 11 sm kvadratdır. Xəritədə gölün şərq ucqar nöqtəsi ilə qərb ucqar nöqtəsi arasında məsafə 4 sm olarsa, həqiqi uzunluğu neçə kilometr olduğunu tapın. Həqiqi uzunluğu bizdən istəyir. Birinci bizdən miqyas istəyir. Yəni miqyası tapan zaman miqyasın kvadratı bərabərdir. Həqiqi sahə, yəni bölünsün xəritədəki sahə. Yəni 2940-ı bölərəm mən 2940-ı bölərəm mən nəyə? 15-ə. Bu bizə verər 196. 196-nı da kvadratdan azad edirəm. Bu bizə verər 14-dür. Tapdığım ki, miqyasımız 1 sm-də 14 km bərabərdir. Daha sonra deyir ki, xəritədə gölün şərq ucqar nöqtəsi ilə qərb ucqar nöqtəsi arasında məsafə 4 sm olursa, həqiqi məsafəni istəyir. Həqiqi məsafə tapan zamanda xəritədəki məsafəni vuracam mən miqyasa, yəni 4-ü vuraram mən 14-ə.